Salam, sabahınız xeyir olsun, əziz izləyicilər. Bu sabahın daimi tamaşaçıları. Həftənin bazar ertəsi günündə yenə də bu sabahla məkanlarınızın qonağı harda olmağınızdan asılı olmayaraq, bu sabahda bugün maraqlı mövzuları sizin nəzərinizə çatdıracağıq. Çiçək, sən də sabahın xeyir olsun. Hər vaxtın xeyir olsun, Mehriban. Bugün maraqlı bir mövzumuz olacaq hər zaman olduğu kimi. Musiqidən danışacağıq. Bəli. Musiqi insan həyatında böyük rol oynayır. Musiqi insan psixologiyasına fəal təsir edən incəsənət növlərindən biridir. Hətta qədim Yunanlılar musiqini tanrıların töhfəsi kimi qiymətləndiriblər. Ona insan ruhunu fəth edən, insan ruhunu dincəldən ecazkar bir qüvvə kimi yanaşıblar, Mehriban. Bəli. Əlbəttə ki, Azərbaycan musiqisi də öz gözəlliyi ilə, öz ecazkarlığı ilə bütün dünyada fərqlənir. Bugün ecazkar musiqimizdən, saz havasından, keman səsindən, saz səsindən danışacağıq əlbəttə. Əslində, məsələ Azərbaycan musiqisinin dünyada tanınmağının əsas səbəbi də ondan ibarətdir ki, bizim çalğı alətlərimizin ahəngi digər dünya ölkələrində kəşf olunmuş, istifadə olunan musiqi alətlərindən tamam fərqli bir ahəngdə səsləri var və bunu görəndə insan həqiqətən də çox sevinir ki, gör Azərbaycan musiqisi digər xalqların musiqisindən nə qədər fərqlənir və deyək ki, məsələn, italyanlar bu dövrə daha gec bir dövrdə başlamışdılarsa, bu inkişaf dövrün, amma biz Azərbaycanlılar bu dövrə daha tez illərdə başlamışıq və buna görə də fəxr edirik özümüzlə ki, məhz Azərbaycan musiqisi bugün dünyada çox qədim və dərin köklərə malik bir musiqi kimi tanınır. Və bizim arayışımız var, Çiçək. Mən istəyirəm onu izləyək. Daha sonra qonaqlarımızla birlikdə davam edək. Musiqi məni əsl simamı unutmağa məcbur edir. O məni özümdən ayırıb, nəsə başqa bir yerə aparır. Musiqin təsiri altında mən elə gəlir ki, mən duymadıqlarımı duyur, anlamadıqlarımı anlayır, bacarmadıqlarımı bacarıram deyib Lev Tolstoy. Azərbaycanın zəngin musiqi sənəti çox əsrlik inkişaf tarixinə malikdir. Alimlər yazırlar ki, hələ insan cəmiyyəti yaranmazdan əvvəl dünyada musiqi var idi. Külək əsəndə ağacdakı yarpaqların həzin pıçıltısı, quşların cəhcəhi, şəlalənin şırıltısı və bulaqların çağlaması buna örnək ola bilər. Bunlar haqqında ilkin məlumatları Gəmiqaya və Qobustan qayaüstü rəsimlərindən alırıq. Məlum olduğu kimi, Azərbaycan xalqı tarix boyu zəngin mədəni irs yaradıb. Sonrakı mərhələlərdə respublikamızda müxtəlif nəsillərin nümayəndələrinin xalqımızın zəngin mədəni irsinə əsaslanaraq yaratdıqları əsərlər, o cümlədən də musiqi nümunələri bugün bəşəriyyətin inciləri sırasında yer alır. Musiqimizin dünəni tarixdir, salnamədirsə, bəs bu günü necədir? Hər bir xalqın öz mədəniyyəti, öz musiqisi, öz qədim milli geyimləri olduğu kimi Azərbaycan xalqında özünə məxsus mədəniyyəti var, milli geyimləri var, qədim milli musiqisi var. Ümumiyyətlə, Azərbaycan xalqının milli musiqisi muğamdır. Yəni, yaxın şərq, orta şərqdə, Hindistanda musiqidə muğam canlı daha geniş yayılmışdır. Azərbaycan xalqı öz qədim musiqisini, musiqi alətlərini, incəsənətini, muğamını qoruyub saxlayaraq həm də inkişaf elətdirmişdir. Və bu gün də Azərbaycan musiqisi inkişaf edir, yeni-yeni musiqilər yaranır, çox istedadlı gənclərimiz var, ifaçılarımız var. Mən onu da demək istəyirdim ki, Fikrət Əmirovun əsərlərində də, yəni öz tarixində də o qeyd olunmuşdur ki, operalar, hər hansı bir musiqi yazılanda Fikrət Əmirov Bəhrəm Mənsurovdan çox nümunələr götürmüşdür, qulaq asmışdır, muğamlardan qulaq asıb Azərbaycan musiqisini daha da profesional musiqiyə çevirmişdir. Yəni Avropa musiqisinə bərabər musiqi yaratmışdılar. Biz hamımız çox yaxşı bilirik ki, musiqi əhvalımızı yaxşılaşdıra, yaxud da körlüyə bilər. Çox güman ki, hər birimiz fərqli əhval ruhiyyədə olduğumuz zaman sevərək qulaq asdığımız janrlar var. Kimi klassik, kimisə hərəkətli musiqilər sevir. Həmçinin, mütəxəssislər bildirirlər ki, tək musiqinin üslubu deyil, onun ritm və tonallığı hansı alətdə ifa olunması da mühümdir. İnsan orqanizminə müəyyən təsir göstərən etnik musiqilər rahatlaşmağa və dincəlməyə kömək edirlər. Bizim musiqi haqqında təsəvvürlərimizi əgər biz vərəqləsək, belə fikirləşmək olar ki, musiqi nədir sualına cavab vermək mənim üçün çətindir, həm də biraz da asandır. Əlbəttə, ilk insanlığın ilk dövründə iftajma quruluşuna söhbət gedək. Orada da bir səslər var idi, qışqırıq var idi. Bu qışqırıqlar insanları bir yerə yığmaqdan ötəri, onları cəmləməkdən ötəri, hə
Hatta deyirler ki, en birinci musiqi belki de o kışkırıqdır. Demeli, musiqini yaradan insan, musiqiyle eğlenen insanın içerisinde bir dünya olmalıdır. İnsanlık dünyası. Məhz bu zaman o dünyaya sığmayarak sesler çıxardır. Şair şehir yazır, rəssam çekir, bəstəkar da istəyirsə bir şey yazsın. Deməli, musiqi sevgidən əmələ gəlir. Məsələn, gitara və skripka ürək damar sisteminin işini normallaşdırır. Bu alətlərdə ifa edilən musiqi insanda mərhəmət, fədakarlıq hissini yaradır. Nəfəsli alətlər tənəffüs sisteminin fəaliyyətinə kömək etməklə yanaşı, ağciyər və bronxlarımızı təmizləyir. Ümumi olaraq götürsək, istənilən musiqi yorğunluğu götürür və sağlamlığımıza müsbət təsir edən hərəkət qabiliyyətimizi artırır. Bəli, qaldığımız yerdən davam edirik çiçək. Biz sujetimizi də izlədik və sujetimizdə də bu mövzunu daha aydın şəkildə anlamış olduq. Və bugün biz musiqidən danışırıq, amma həm də bizim kollektivimiz üçün çox xoş bir gündür. Çünki bizim kollektivimizin çox, deyərdim ki, çox şirin, çox incə qəlbli, incə ruhlu əməkdaşlarından biri olan prodüserimiz Firuzə Alıyevanın ad günüdür. Və biz Firuzəni bax buradan bütün bu sabah kollektivi adından səmimi qəlbdən təbrik edirik və onun işlərində müvəffəqiyyətlər arzuluruq. Bugündən sonra da daim bizim kollektivimizin üzvü kimi görək onu. Mən də bu təbriklərə qoşuluram Mehriban, mən də Firuzəyə gələcək işlərində uğurlar arzu edirəm. Gənc yaşda başladığı bu işdə gələcəkdə daha da böyük nailiyyətlər əldə etsin deyirəm. Və bu gözəl xəbərdən sonra isə musiqi ilə bağlı mövzumuz üçün maraqlı bir xəbər tapmışam. Bilirsən də biz həmişə musiqimizi təkcə öz ölkəmizdə deyil, həm də dünya ölkələrində, dünya xalqları arasında da təmsil etməyi çox sevirik. Və bu dəfə Türkiyədə azərbaycanlı pianoçu, sənətşünaslıq üzrə fəlsəfə doktoru, Ərzurum Atatürk Universiteti Gözəl Sənətlər Fakültəsinin professoru Həqiqət Məhərrəmovanın 75 illiyi ilə bağlı bir xəbər vermək istəyirəm ki, onun haqqında pianoya adanmış bir ömür kitabı nəşr olunub. Və bu kitabda Azərbaycan, Türkiyə, Rusiya, Moldova və digər ölkələrdən tanınmış elm və incəsənət xadimlərinin sənətkar haqqında məqalə və fikirləri yer alıb. Qeyd edeyim ki, məhz Həqiqət Məhərrəmovanın uzun illərdir qardaş Türkiyədə yaşaması, orada Azərbaycan musiqisi ilə bağlı gördüyü işlər və öz sənətinə, öz Azərbaycan musiqisinə olan sevgisi bütün Türk xalqı və digər ölkələrin nümayəndələri tərəfindən də çox güclü şəkildə görünür və təqdirə layiq bir addım kimi deyilir. Biz də fəxr edirik ki, bizim musiqimizi, incə sənətimizi dünyaya tanıdanlar var və musiqi ilə yanaşı, əlbəttə ki, biz tariximizə bağlı bir xalqıq, Mehriban. Tarix bizim üçün çox önəmlidir. Bu səbəbdən mənim bugünkü sosial xəbərim tarixlə bağlı, daha doğrusu tarixi bir şəxsiyyətlə bağlı olacaqdır. Tarixdə Uzun Həsən kimi tanıdığımız Uzun Həsən İbn Əli İbn Qara Yuluq Osman 1453-1478-ci illərə ilə qədər Ağqoyunlu dövlətinin hökmdarı olubdu. Bunu artıq tarix dərsindən hamımız bilirik. Bəli. Heydər Əliyev mərkəzində Uzun Həsən, Ağqoyunlu dövlətinin hökmdarı sərgisinin açılışına hazırlıq gedir. Noyabrın 1-dən 2024-cü il yanvarın 17-sinə dək davam edəcək sərgidə Uzun Həsənin həyatı, onun yaratdığı Ağqoyunlu dövlətinə dair məlumatlar və eksponatları izləmək mümkün olacaqdır. Ziyarətçilər bir çox nadir eksponatlar, o cümlədən İstanbuldakı Hərb Muzeyində saxlanılan və indiyə qədər Türkiyə hüdudlarından kənara çıxmayan tarixi nümunələrlə tanışlıq və eyni zamanda görüş imkanı qazanacaqlar. Bu eksponatlar ilk dəfə Azərbaycanda təqdim ediləcəkdir. Bəli. Mən də çox istərdim ki, bu sərgidə, bu muzeydə iştirak edim. Mən həqiqətən çox tarixi çox sevirəm. Tarixi şəxsiyyətlərə də marağım çoxdur. Əlbəttə, sən də bilirəm ki, beləsən. Amma onu da deyək ki, Uzun Həsənin də Azərbaycan tarixində çox mühüm bir yeri olub. Həmçinin onun anası Sara Xatının da çox mühüm bir yeri olub. Və biz bu xoş xəbərlərdən sonra keçid almaq istəyirik qısa bir fasiləyə. Kanalı dəyişməyin, biz yenidən qayıdacaq. Amma bu dəfə qonaqlarımızla. Biz bu sabaha xoş emosiyalar və gözəl əhval ruhiyyə ilə başlamışıq. Siz də bizə qoşulmaq istəyirsinizsə, ekrana yaxın əyləşin və bu müddət ərzində kanalı dəyişməyin. Çünki bugün qonaqlarımız var. Musiqili qonaqlarımız da var, biri-birindən dəyərli və gözəl qonaqlarımız da əlbəttə ki, biri-birindən dəyərli və maraqlı mövzular müzakirə edəcəyik. Eyni zamanda onu da vurgulayaq ki, təkcə musiqinin, ümumiyyətcə, ümumbəşər tarixində Azərbaycan xalqını təmsil etməsində Azərbaycan musiqisinin dərinliyindən deyil də, həm də insan fiziologiyasına, insan psixologiyasına kimi təsirləri var, bunu da müzakirə edəcəyik. İlk qonaqdan başlamaq istəyirəm çiçək. İlk qonağımız Gəncə Uşaq İncəsənət Məktəbinin direktoru Təvəkkül Hüseyindir. Sabahınız xeyir, xoş gəlmişsiniz. Buyurun, keçin əyləşin Təvəkkül müəllim.
Növbəti qonağımız qədim çalğı alətləri ansamblının bədii rəhbəri Elman Mirzəyev. Hoş gördük Elman mənim. Hoş gəlmisiniz. Sabahınız xeyir. Buyurun, əyləşin. Və az öncə də vurğuladığımız kimi bugün studiyamızda musiqilər də eşidəcəyik. Bunun üçün isə Müğənni Göygöl Gənclər Evinin musiqi klubunun rəhbəri Rabil Hacızadə studiyamızdadır. Xoş gördük Rabil bəy. Elə istəyirik ki, musiqi ilə başlayaq söhbətimizdən əvvəl. Gözəl bir musiqi dinləyək sizdən, daha sonra isə davam edək söhbətimizə. Buyurun, söz sizdədir. Fikrimdən gecələr yata bilmirəm Bu fikri başımdan ata bilmirəm Fikrimdən gecələr yata Ata bilmirəm Neyləyim ki sənə çata bilmirəm Neyləyim ki sənə çata Çox sağ olun, səsinizə qüvvət. Və bu mahnının biz təbii ki, bir çox ifaçıların, xüsusilə də mahnının möhürünü vuraraq həmişə deyilər Yaqub Suruççunun ifasında eşitmişik. Amma bu yeni bir aranjmanda və yeni bir abu hava ilə bugün studiyamızda eşidildi. Bəli, musiqidən danışırıq bugün. Rabil bəyin ifasında
daha da gözəl səsləndi bu musiqi. Bəli, bəli. Yəni digər gənc ifaçılara nisbətən bugünün özündə bu mahnının da öz ayrı bir yeri var. Və başlamaq istəyərdim Təvəkkül müəllimlə söhbətə. Çünki biz bilirik ki, ümumiyyətlə musiqinin təbliği biz insanlara uşaq yaşından başlayır. Və musiqinin həyatımızda rolunun, məhz o təməlinin qoyulması bugünkü günümüz üçün. Sizi qane edirmi, yoxsa yox, Təvəkkül müəllim? Buyurun. Hər vaxtınız xeyir, hürmətli tamaşaçılar, hürmətli bizim aparıcılarımız. Mən sizin bütün Kəpəz televiziyasının bütün əməkdaşlarını bu verişdə mən dəvət etdiyiniz üçün təşəkkürümü bildirirəm. Əsas da Mehriban xanım sizə, Xuraman xanıma bugünkü bu gözəl mövzu üçün məni dəvət etmişsiniz. Musiqi insan həyatında rolu mövzusu çox önəmli və təsirli bir mövzudur. Çünki biz hamımız çox gözə bilirik ki, musiqi həm əhvalımızı yaxşılaşdırır, həm də pisləşdirə bilir. Alimlər sübut etmişlər ki, musiqi insana göstərdiyi təsir bizim təsəvvür etdiyimizdən daha artıqdır. Çox güman ki, hər birimizin fərqli əhval ruhiyyələr zamanı sevərək qulaq asdığımız mahnılar var. Hər kəsin musiqi zövqü və seçimi fərqlidir. Kimsə klasik musiqi dinləyir, mürgüləyir, kimi sizə yuxusunu dağıtmaq üçün ritmik musiqilərə qulaq asır. Təvəkkül müəllim, ümumiyyətcə, baxın, siz vurguluyorsunuz ki, musiqi zövqləri fərqlidir günümüzdə və siz özünüz artıq uzun illərdir musiqi sayəsində geniş fəaliyyətlə məşğulsunuz. Və bu illər ərzində siz özünüzün gördüyünüz, yəni şəxsən sizin şəxsi təcrübələrinizə bilmək istəyir. Nə dəyişib musiqimizdə, nə kimi fərqliliklər var, yəni o əvvəlki dönəmlərə əsasən? Bizim əvvəlki dönəmlərlə götürəndə musiqimiz çox dəyişib. Zaman keçdikcə, dövr keçdikcə, əvvəllər necə deyərlər ki, sənayemiz, texnikamız inkişaf etdiyi kimi musiqimizdə də tərəqqilər çox tez-tez dəyişir, tərəqqi olunur. Musiqimiz əsas mövzu olaraq qalır. Yəni, əsas mövzu bizdə xalq musiqisidir, muğamlarımızdır. Xalq mahnılarımızdır, xalq rəqslərimizdir. Bunlar öz skeletini saxlayaraq qalır. Həm bunun özəyə qalmaqla musiqidə inkişaf gedir. 80-ci illərdən, ondan biraz da qabağa geçsə, musiqi yavaş-yavaş caz musiqisi, rock musiqisi, belə musiqilərlə dəyişir. Həm şükürlər olsun ki, bizim xalq musiqimiz dəyişməyərək qalır. Öz mövzusunu saxlayaraq, keçmiş zamandan indiyənə kimi öz mövzusunu saxlayır. Bu dəqiqədə bizim milli mənəvi sərmətimiz olaraq muğamlarımız, əsas rolumuz olaraq qalır. Bizim hörmətli Azərbaycan Respublikasının birinci xanımı Mehriban xanım bizim muğamlarımızı daha da geniş inkişaf elətdirdi, bütün dünyada tanıtdırdı. Bizim xalq artistlərimizin önə çəkdi, onları dünyada tanıtdı və bununla da muğamlarımızı inkişaf etdirdi və Azərbaycan xalq musiqisini dünya musiqisi ilə bərabər tutmağa başladı. Belə deyərdim də, bizim tarımız, bizim kəmarımız, milli mənəvi irsimiz olaraq UNESCO-nun sazımız, UNESCO-nun Milli Sərvətlər Fonduna daxil oldu. Bunun özü çox önəmlidir. Azərbaycan xalqı üçün dünyada bizim muğamlarımız, bizim musiqi alətlərimiz tanınmağa başladı. Ümumiyyətcə, biz bilirik ki, o trio, yəni kamança, tar, saz, yəni bu üçü xüsusilə Azərbaycanı həmişə dünyada tanındıb və xüsusilə bunların içərisində birinci növbədə biz sazı görmüşük. Çünki saz həm də Dədə Qorqudun vaxtından bizim bugünə qədər qoruyub saxladığımız bir tarixi bir alətdir. Və bundan danışanda Elman müəllim təbii ki, yada düşür. Çünki məhz o qədim musiqi alətləri ansamblının rəhbərisiniz Elman müəllim. Və mən istəyərdim sizin fikirlərinizi bilək. Bugün dövr dəyişdikcə musiqimiz dəyişirmi, yoxsa elə Təvəkkül müəllimin söylədiyi kimi o təməlin üzərində yeniliklər var sadəcə. Mən də sabahınız xeyir deyirəm, gənclərlərə sabah xeyir olsun. Biz musiqimiz, mən rəhbərliyə elədim qədim alətlər ansamblının alətlər 6-cı əsrin alətləridir. Qopuz, rubab, çoğur, çaqanaq, rud. Onların bir qeyri-adi saçları var. Bizim musiqimiz dəyişməz olaraq qalır.
götürək bəsikər əsərlərimizi. Üzeyir Bey'den bəri Cahangirova qədər. Sırf profesyonel musiqilərimiz heç zaman dəyişmir, dəyişməz olaraq qalır. Düzdür, bayağılar, bayağı musiqilər hər zaman, hər yerdə, hər ölkədə əyək alır. Amma, məsələn, bizim ziyarlar, bizim xalqımız Qəmbər Hüseynini unutmayacaq, Tovku İliyev unutmayacaq, Şöhrət xanım Ələhbarovanı unutmayacaq. Bax, belə. Yəni, necə ki, Azərbaycan xalqı yaşayır, bizim musiqimiz yaşayacaqdır. Nəyə görə biz onlarla zövq alırıq, biz onlarla... Orada hər şey var. Orada hər şey var. İnsan dincəlir, xalq musiqisinə qulasında dincəlir. Azərbaycan musiqisi çox əsrlik inkişaf yolu keçibdir. Əlbəttə ki, qədimə dayanır bizim musiqi tariximiz. Bugünə qədər də qoruyub saxlamışıq. Xalq musiqilərimiz olsun, bəstəkar musiqilərimiz olsun, sevilir, gənclər tərəfindən də sevilir. Ancaq, Rabil müəllim, gənclər musiqi janrı müxtəlifdir Azərbaycanda. Gənclər hal-hazırda hansı janra daha çox üstünlük verirlər sizcə? Diqqətində çəkibmi sizin? Bir daha salamlayıram. Mən də tamaşaçıları və əlbəttə ki, efirdə əyləşən dəyərli aqsaqqallarımızın hər biri var olsunlar. Məndən öncə gözəl sözlər söylədilər. Ümumiyyətlə, gənclərin hal-hazırda musiqi seçimi demək olmaz ki, hansısa bir musiqi janrının üzərində dayanır. Gənclər bu dəqiqə bir çox musiqi janrına müraciət edirlər. Amma ən çox fikir versək, nəzər yetirsək, son zamanlar yeni səpkidə olan musiqilər, hansı ki yeni, belə deyim, nəfəs verilən bizim retro mahnılarımız var idi. Biraz öncə mən səsləndirdiyim mahnıya da Mehriban xanım qeyd etdiyi kimi ona yeni bir aranjman fikirləşdik. Sağ olsun, buradan salamlayıram İntiqam Kazımovu. Yəni, fikirləşdik, mən ona bir dənə materialı, belə deyim, musiqisi dilində verdim. Dedim ki, bunu elə bir şey eləmək lazımdır ki, həm yeni gənc nəslin bəyənəcəyi bir şey olsun, həm də ki, o musiqinin karkazı deyilən bir şey var. Ondan çıxmayaq da, yəni ki, bizə irad bildirilməsin ki, musiqidən, belə deyim də, bu mahnıdan xəbər yoxdur. Bu mahnı artıq qıraqda qalıb. Özək qalmalıdır ki, o əlbəttə gələn nəsillərə o yaxşı təqdim olunsun. Bunun üçün də biz də fikirləşdik ki, yeni gənc nəsil bizdən nə istəyir? Yeni aranjmanda, yeni bir layihədə belə bir şey elədik. Biraz R&B janrına yaxınlaşdırdıq ritimləri falan. Ondan sonra sağ olsun İntiqam bəy də elə istədiyim kimi aranjirovka elədi və mahnını ərsəyə gətirdik. Və mən elə başa düşürəm ki, gənclər də yaxşı qəbul elədi bu musiqini. Ümumiyyətlə, nə qədər ki, bizim köhnə retro musiqilərimiz var, xalq musiqilərimiz var, indi yeni aranjmanda onu gənclərə yaxşı təqdim eləyəndə istər-istəməz gənclər baxır ki, bu mahnı kimin mahnısı olubdur. Araşdırırlar, axtarırlar, dərininə gedib çıxırlar ki, hansısa bir sənətkarımızın mahnısıdır, hansısa bir bəstəkarımızın mahnısıdır. Bunu da yeni aranjmanda, yeni nəfəsdə bəzi musiqiçilərimiz, yaxşı musiqiçilərimiz onu insanlarımıza çatdırır. Əslində, həm də bir məsələ də var ki, Rabil bəy, siz həm də Göygül Gənclər Evində də gənclərin əhatəsində, yəni bu dərsləri onlara gitarayla, həm də o musiqini daha yaxından çatdıraraq onlarla birgə çalışırsınız. Yəni, musiqi janrından təbii ki, çiçək danışdı az öncə, bu da var, bu məsələ də var. Məsələn, kimisi rock sevir, kimisi cazı sevir, kimisi bizim retro musiqilərimizi sevir sadəcə, kimisi klasik musiqiyə üstünlük verir. Bugün gənclərin o sevdiyi bəzi musiqilər var ki, onlarla siz, məsələn, deyirsiniz ki, mən retro musiqini təbliğ etdim. Bugün bunu dinlədilər, həm də onun tarixini öyrəndilər. Amma çərçivədən kənara çıxmadım. Bəs digər, təbii ki, musiqlər var, zövqü körlayan. Onlar, yəni, bizim gənclərimizin gələcəyini nə kimi təsir göstərir? Mən bunu belə deyərdim ki, o zövqümüzü körlayan musiqlər, inanırsınız ki, mənə yəqin ki, musiqi dinləyən, yəni düzgün musiqi dinləyən insanlar hər bir qatlılar ki, o zövqümüzü körləyən musiqilər bu dəqiqə bizi çox bərbat vəziyyətə salıbdır. İstər gənclərimiz olsun, istər fərqi yoxdur. Dinləyicilər olsun. Dinləyicilər olsun. İnanırsınız ki, birdən biz el məclislərinə gedirik, el şənliklərinə gedirik. Birdən bir ziyalı təbəqə məclisi olur. Və gəlib onlar da o bayağı musiqini sifariş edirlər. İnanırsınız ki, yəni,
Mən artıq gəncləri qınamıram. Aha. Qınamıram ki, yəni niyə? Siz əgər onu sifariş verəndən sonra gənc də istəyəcək əlbəttə ki. Mən o musiqiləri də mən demirəm ki, ifa edənlər indi hərə öz fikrini bildirir də. Siz belə deyim, yaxşı təbliğat var, bir də pis təbliğat var. Onlar pul qazanmağı seçiblər, loru dildə desək. Hansı ki, o pis musiqini təbliğ eləyib, kimlərlənsə pul qazanırlar. Amma yaxşı musiqi təbliğ edən adam, məncə, mənim fikrimcə, birinci sənəti fikirləşir. Mən də bir əlavə eləmək istəyirəm. Efirənin birində Fəxrəddin Dadaşovundan Möhlət Müslümov oturmuşdular. Bir dənə yaxşı fikir söylədilər. Bir tar salan, kəman salan yetişdirmək üçün 25 il vaxt lazımdır. Təvəkkül müəllimdən mənə kimi. Biz elə istəyirik ki, Elmon bəy, fasiləmiz kimi var. Kimi tamamlayıb üzr istəyəm. Yetişdirmək üçün 25 il vaxt lazımdır. İndi Təvəkkül müəllimə hadənə geçsin o bayağı musiqi çalmayacaq. Mən də çalmayacağım. Bəli. İkinci nə demək istəyirəm? Mən istəyirəm deyəsiz amma fasiləmizdən sonra. Mən günahı çoxunu özümüzdə görürəm. Yaxşı ifaçı olsa, yaxşı təbliğ eləsələr el məclislərində, camiadın qulağı. Musiqi nədir? Musiqi gedir qulağa saçdır. Beynə gedir musiqi olur. Elman bəy, sözünüzü bal şəkərlə kəsirəm. Fasiləmiz var. İstəyirik fasilədən sonra həm də sözünüzü elə öz ifalarınızla deyəsiz burada studiyamızda. Keçək alaq fasiləyə. Çox sağ olun, Elman müəllim, bu xoş ifanız üçün. Bəli, kamançada dinlədik bu ifanı. İstəyirik qısa olaraq mahnı haqqda bizə bir məlumat verərdiniz. Kimin ifasıdır bu ifa? Kamança deyəndə Habil Əliyev yada düşür. Habil Əliyev deyəndə kamança yada düşür. Bizim ölməz sənətkarımız Habil Əliyevin ifasındandır. Aha, bir də dikiş muğamı idi.
Bəli, təşəkkürümüzü bildiririk. İndi isə bizim rubrikamız var, çiçək, ənənəvi qaydada. Amma hansı rubrikadır? Dostlar rubrikası, Mehriban. Gəlin dostlar rubrikamızı da izləyək, çünki orada az yaşlı balaca dostumuzun da öz məharətini görəcəyik, istedadını görəcəyik. Hətta bir deyil, bir neçə dostumuzu çiçək. Ha, bir neçə dostumuzu. Bəli, gör bizim nə qədər istedadlı az yaşlı dostlarımız. Daha da maraqlı oldu. Bəli. Gəlin sujetimizi izləyək, daha sonra davam edəcəyik. Salam, bugün istedadlı dostlarımızın sorağı ilə Şəmkirə üst tutmuşuq. Yenicə Astanadan qədəm basmışdıq ki, dostlarımızın ifalarını eşitdik. Bu qardaş bacı lap uşaq vaxtlarının simli alətlərin sirrlərini babalarından öyrəniblər. 10 yaşından ömrünü musiqiyə həsr edən Rəşid müəllim nəvələri hər müsabiqəyə qatıldığında böyük gurur hissi yaşadığını deyir. Bildiyimiz kimi kamança, tar və qaval alətləri birlikdə muğam üçlüyünü əmələ gətirir. İnstrumental muğamların kamançada və tarda solo ifası isə geniş yayılmışdı. Həzin səsə malik musiqi alətlərində ifa edilən musiqini dahi bəstəkarımız Üzeyir Hacıbəyli də səsçə daha mükəmməl və insan səsinə daha yaxındır deyə səciyyələndirmişdir. Ki, Azərbaycan musiqi tarixinə töhfə verən, özünə məxsus ifaçılıq manerası ilə seçilən sənətkarların irsi kimi Mirnofər və Nürgül də simli alətlərində ifa edərək uğurlu addımlar atacaqlar. Bəs görəsən, bu alətlərin sirrlərini tez bir zamanda öyrənmək mümkündürmü? Bizim musiqi alətlərimizin içində ən çətinidir. Bizim xalq artisti Möhlət Müslümov bir dəfə yadımdadır, televiziya çıxışında demişdi ki, tar yeganə alətdir dünyada, yeganə alətdir ki, ürəyin üstündə çalınır dünyada. Tar çox çətin mənimsənilir. Tardan görürsən, birinci sinifdə oxuyurlar, ikinci sinifdə, üçüncü, dördüncü sinifdə get-gedə çətinlik gəlir. Görürsən, uşaqların çoxu yarımsa qor gedir. Tar çox çətin alətdir, çünki sinədə saxlamaq lazımdır. Eləcə nə də kamança. Kaman aləti də çətindir, bilirəm ki, Nurgün öhdəsindən gələcək və bunlar gələcəkdə konservatoriya tələbələri olacaq. İnanıram, bir baba kimi, müəllim kimi. Fəxr olunası nəvələrdir valla. Teymur Göçəyev Şəmkirdə qonağımız idi. Gedəndə dedi ki, Mirnofəl, gəl bura, mənim sənə sözüm var. Tarın Paganinisi adını verdi, getdi. Dostlarımızın ən böyük arzunuz nədir sualına verdikləri cavab isə bizi çox gürurlandırdı. Hər kimiz də gələcəkdə ilk növbədə tələbə adını qazanmaq istəyirik. İfalarımızla ölkəmizi beynəlxalq müsabiqələrdə, festivallarda təbliğ etmək ən böyük arzumuzdur. Qardaşımla birlikdə çoxlu uğurlar da əldə etmişik və bir neçə duetlərimiz də var. Çıxdığınız bu musiqi kərvanında sizə xoş səyahətlər arzu edirik. Dostlar, yeni istedadlı dostlarımızın sorağına çıxmaq üçün. Daha iki istedad sahibinin həyat tarixçəsi ilə tanışlığa bax ilə burada cönöktə qoyuruq. Nurgül və Mirnofələ gəldikdə isə inanırıq ki, mütləq yaradıcılıq yollarında uğurlu addımlar ataraq, karife sənətkarların qiymətli rəylərini alacaqlar. Odur ki, sabaha qədər. Bu
sabah verilişini izləyirsiniz. Qaldığımız yerdən davam edirik. Bugün isə verilişimizdə musiqidən danışırıq. Musiqinin insan təbiətinə olan təsirlərini müzakirə edirik. Yaxşı olar ki, izləyicilərimiz də bizə qoşulsunlar. 052-243-9636 nömrəsi aktivdir. Biz balaca dostlarımızın deməli, istedadına şərik olduq və onların da hansı musiqi alətlərində mahir ifaçı olduqlarını da gördük çiçək. Və sən diqqət yetirdinmi? İki bacı qardaş, yəni burada öz istedadlarını çox mükəmməl şəkildə təqdim elədilər bizə. Az yaşlının istedadı, ifası həqiqətən də məni belə deyim, çox təəccübləndirdi Mehriban. Bu yaşda bu qədər tərifnamələr almaq, hədiyələr almaq, bu yaşda bu səviyyədə musiqi ifa etmək, bəli, həqiqətən mən deyərdim ki, bir möcüzədir. Gələcəyi gözəl olsun, axıra qədər olsun və uğurları bol olsun deyək. Hətta biz o rubrikanı izlədiyimiz zaman ərzində bizim qonaqlarımız da həmin o tarifə edən balaca dostumuz haqqında burada öz fikirlərini səsləndirdilər. Elə istəyərdik ki, məhz o Mirnofəllə bacısının bu uğurunu gördükdən sonra, təbii ki, o balaca dostlarımızdan sonra elə söhbətimizə də davam eləyək. Təvəkkül müəllim, az öncə vurguladıq ki, məsələn, indi biraz musiqinin bəzi zamanlarda yönü dəyişir. Tamam, fərqli musiqilər də zövqümüzü korlamağa hakim olurlar bəzən. Bir boşluq yarandı, bir dövr var idi ki, o boşluqda sizcə yarandı bu musiqilər? Yoxsa nəyin nəticəsi idi ki, belə bayağı deyək musiqilərin yaranması artıq öz istiqamətini tutdu? Biz siz, Mehriban xanım, düz deyirsiniz, arada boşluqlar yarandı. Bu Sovetlər rejimindən biz müstəqillik əldə edəndən sonra hər bir sahədə boşluq yaranan kimi bizim musiqidə də boşluq yarandı. Mən xatırlayıram ki, mənim tələbəliklərimə düşürdü. O vaxt hər hansı bir musiqini, hər hansı bir mahnını ortaya çıxartmaq üçün senzura var idi. Yəni, Respublika tərəfindən qəbul olmuşdu. Dahi bəstəkarlar, dahi xadimlər o musiqini dinləyirdi. O musiqi əgər senzuradan keçirirsə, o efirə çıxa bilirdi. Sonra boşluqlar yarandı, bu kriteriyələr ortadan götürüləndən sonra, belə deyək də, loru dillə deyim, kim nə istədi, onu elədi. Ona görə də bayağı musiqilər əyəq aldı, yeridi. Bizim xalq musiqimiz, bizim bəstəkar musiqilərimiz, mahnılarımız yavaş-yavaş arxa plana keçdi. Şükürlər olsun, son zamanlar, axırıncı mən təxminən 5-10 ili deyirəm ki, yavaş-yavaş dəyişməyə başladı. Yəni, musiqimiz öz axarını tutmağa başladı. Yenə də öz yolundan davam etməyə başladı. Mən bəyək öncə də qeyd elədiyim kimi, Mehriban xanımın dəstəyindən, yəni dövlət dəstəyindən sonra musiqimiz, bayağı musiqilər yavaş-yavaş sıradan çıxıb, öz musiqimiz öz yerinə qayıtmağa başladı. Mən rəhbər elədim musiqi məktəbində, demək, sözü nəyə gətirəm? Bəyək ki, o Növfəllə bacısının çıxışlarına baxdım. Mənim yadıma gəlir ki, keçənlərim 4-cü Respublika müsabiqəsində Bakıda bir yerdə idik, onun çıxışlarına qulaq astım. Mən də məktəbindən bir şagird həmin konkursda ikinci yerə layiq görüldü. Yeri gəlmişəm, Mehriban xanım, mən İncəsənət məktəbinə keçəndən sonra, mən əvvəllər də orada bir 12 il işləmişəm, o məktəbin yaradcılarından biri olmuşam. Mən o məktəbə yenidən rəhbər təyin olunan sonra, mən qarşıma məqsəd qoydum ki, bu məktəbin 32 illik həyatından bağlı bir kitab yazım və təxminən 6-7 ay mənim əziyyətimdən sonra bu kitab işıq üzü gördü. Ruhullah müəllimlə birlikdə Gəncə şəhər Uşaq İncəsənət Məktəbi adlı bir kitab ərsiyə gətirdik. Aha. Bu kitabda məktəbin 32 illik həyatından təsvir olunur, fəaliyyətindən. Məndən qabaqçı rəhbərlərin və burada məktəbi yaradan insan, məktəbin bir nömrəsi qoyan insan Xalid Mustafayev, bax, Misir xatirələrini yazmışam. Məktəb o vaxt Misirə gedib, orada çıxış edib, məktəbin yəni elə uğurları olub. Moskva şəhərinə çıxış edib, Rusiyanın bir çox şəhərlərində çıxışları olub. Sonra elə mənim öz dövrümə gələndə, bax, mən bəyək sadaladığım, qoy görüm, tapım həmin şəkili.
Mənim şagirdim için... Çox işler görülüb məhz Uşaq İncəsənət Məktəbində. Yəni bugünün özündə də sizin orada fəaliyyətiniz biz görürük. Əslində məhz belə bir işlerin, fəaliyyətlerin göstərilməsi bizim az yaşlılarımıza çox büyük bir təsir göstərir ki, onlar Azərbaycan musiqisinin dərin kökləri sahib olmasını dərs prosesi ərzində daha yaxından öyrənmiş olurlar. Və onların tanıdılması, bəzən təltif edilməsi onları çox həvəsləndirir. Bəli, elə insan, bu musiqinin insan həyatında rolu, elə bu bizim bu təbliğatımız da bunun özü də çox bir önəmli roldur. Bax, mən yeni təyin olanda Gəncə Dövlət Filarmoniyasında Uşaq İncəsənət Məktəbinin böyük bir konsertini təşkil edim. Həmin konsertdən də bax, fragment, biz orada olmasın, bu olsun musiqili komediyasından tamaşa da biz qoymuşduq. Bax, bütün kitab boyu biz məktəbin məndən qabaqçı rəhbərləri, mənim dövrümdəki məktəbin fəaliyyəti haqqında biz bu kitabda bax, yaxından bax, bu oğlan Şəhriyar adı ikinci dərəcəli mükafata layiq görülmüşdür. Bax, Bülbül Adına Musiqi Məktəbində keçirilmişdir. Bax, şəxsən Timur Göçiyev də bax, həmin diplomu təqdim etmişdir. Yəni, burada çox belə mövzular var. Mən bu günlərim fürsətdən istifadə edirəm, Mehriban xanım. Bu kitabı elə başında da qeyd eləmişəm. Əziz və dəyərli Kəpəz TV kollektivinə məndən bir böyük hədiyə vermək istəyirəm. Təşəkkürümüzü bildiririk və hədiyəni biz götürəcəyik təbii ki, verilişdən sonra elə masanın üzərinə qoyun. Təşəkkürümüzü bildiririk. Bir də bu yaxınlarda bir məqaləm çıxmışdır. Demək, Uşaq İncəsənət Məktəblərində istedadlı uşaqlar ilə iş. Pedagoji söhbət. Burada da gördüyümüz işler hakkında biz məlumatlar vermişik. Yani biz rehber olarak yaradıcı insanlar da, musiqiçilər her an yaradıcılıkla məşğul olur. Rehber olarak onu demək istəyirəm ki, bir rehberliklə yox da biz boş durmuruq. Öz işimizlə məşğul oluruq, günün tələblərinə uyğun. Gələcəyimiz üçün, gələcək bizim balalardır da bu. Azərbaycan xalqının evlatları bizim gələcəyimizdir. Biz bunlardan ötəri çalışırıq ki, bizim gələcək balalarımız savadlı, bilikli, dünya görüşlü xalqımızı, millətimizi, dövlətimizi sevsinlər, gələcəkdə bizi əvəz etsinlər. Bəli. Onun ötəri gizlərini çalışırıq. İndi isə bizim fasiləmiz var Çiçək. Təvəkkül bəyin fikirlərindən sonra istəyirik ki, fasiləyə keçid alaq, daha sonra isə davam edəcəyik. Görməsəydim səni, qəlbən sevməsəydim səni, icram nədir bilməzdim. Niyə sevdin küsüb getdin, indi nədir arzun dərdin, hədsiz artmış kədərim. Təzə açmış bir gön şətək, zərif ətrinə heyran. Təzə açmış bir gön şətək, zərif ətrinə heyran.
değer güzel melek. Yaran mısan mihriban, sevdim seni ilkbaharda. Eşkime şahit zaman, hamı değer güzel melek. Yaran mısan mihriban, sevdim seni ilkbaharda. Eşkime şahit zaman. Gitti heder, gelbe hakim oldu keder. Açmadan soldum ne için? Niye sevdim küsüp gittim? İndi nedir arzum derdim? Etsiz artmış kederim. Teze açmış bir gön şeten, zarif etrine heyran. Teze açmış bir gön şeten, zarif etrine heyran. Hamı değer güzel melek. Yaran mısan mihriban, sevdim seni ilkbaharda. Eşkime şahit zaman, hamı değer güzel melek. Yaran mısan mihriban, sevdim seni ilkbaharda. Eşkime şahit zaman, eşkime şahit zaman, eşkime şahit zaman, eşkime şahit zaman, eşkime şahit zaman. Müzəvi bir qüvvədir. Hətta bəzi insanlar mənim sözümü təsdiqləyərlər ki, musiqinin sanki bir ətri var, qoxusu var və hansısa bir musiqini dinləyəndə, hansısa bir dövrdə hətta belə qoxular belə yadımıza gəlib düşür. Musiqinin möcüzəvi təsirlərinin böyüklüyünü biz az öncə də şahid olduq, çünki emosiyalarımız anında dəyişdi. Və vurğular ki, bu mahnını Flora Kərimova da ifadə edib zamanında bizim çox dəyərli sənətkarımız, çox gözəl ifaçımız və ondan sonra Teymur Əmrahın da ifasında biz bunu eşitmişik. Çox gözəl bir ifa, təşəkkürümüzü bildik. Bax, retro mahnıların bizim o, belə deyək də, əvvəlki illərimizin, əvvəlki dövrlərimizin mahnılarının belə də bir sehri var ki, onu eşidən kimi bilirsən kim ifa etmişdi zamanında. Bəli, mənə gözəl ki, bugün Rabil bəyin ifasında artıq Gəncədə, mən hələ ki Gəncə şəhərindən danışıram, Gəncədə də olan yeni yetmələrimiz bu cür musiqilərlə zövqlərini daha doğru yöndə formalaşdırmağı bacaracaqlar. Bəli. Çox sağ olun, səsinizə qüvvət. Elman müəllim, biz az öncə də vurguladıq, təbliğat işinin çox böyük bir önəmi var bugün gənclər arasında və Təvəkkül müəllim də söylədi ki, məsələn, biz təbliğatımızı elə öz məktəbimizdən başlamışıq, öz məktəbimizdə təhsil alan o az yaşlıları önə çəkməklə digər az yaşlıları da Azərbaycan musiqisinə daha çox həvəsləndiririk və bilmək istəyirik ki, siz özünüz, məsələn, ansamblda hansı təbliğatlar aparırsınız, öz işlərinizdə hansı işlər görürsünüz, hansı layihələriniz var ki, sizi dinləyənlər də sizi daha çox dinləmək istəyirlər və bu musiqini öyrənmək istəyirlər.
Bildiğiniz gibi ben pedagoji üniversitesinin nazında işliyorum. Elə fırsat düşmüşsə deyim, fakat müəllimə minnətdarlığımı bildirirəm. Eşad müəllimə rəhbərliyə minnətdarlığımı bildirirəm. Çox qayğı göstərirlər. Çox qayğı göstərirlər. Biz şəhər tədbirlərə çıxış eləyirik. Doğruz bayramlarıdır, nizami günlərdir, məsəti günlərdir. Dəvətdə özümüzün zalımızda konsertlər veririk. Təbliğat deyirsiniz. Bizim regionda tələbələr kontingenti çoxdur. Çoxlu təşkil eləyir. İnansan bunu, inansız zalımız da olur. Zal tutalımız tutmur. Həm də böyük bir məsuliyyəti ki, qədim musiqi alətlərini indiyənə kimi yaşadıb, onu ərsiyə gətirib və bu gündə onu, Elman müəllim sağ olsun ki, bu gündə başına yığır istedadlı şagirdləri, tələbələri həmin musiqi alətlərini inkişaf etdirir. Azərbaycanda ikinci ansambldır. Bəli. Bir məzun Kərimov rəhmətli yaratdı, həm də o alətləri təkmilləşdirdi. İndi Munis Şərifovdur, mənim tələbə yoldaşım. Gəncədə də mən yaratmışam. İndi deyirsiniz təbliğat. Uşaqlar bilirsiniz çox həvəslidirlər. Bizim o qədim mahnılarımızdır, qədim rəqslərimizdir. Bayaq qeyd elədim, bu alətlərin saç tənbiridir. Kanundur, cəngdir, qopuzdur. Mən sizi inandırım, söyləyəcəm, inanmazsınız. Qopuzu mən cürətləyib gətirəndə bir ay onu mən əlimdən yerə qoymadım. Evdə saxladım. Hər axşamlar şəhər qarşında bir ləzzət, bir qeyri-adi saçlar da. Yəni, uşaqlar da belə həvəsi ilə bizim qədim rəqslərimizdir. Qoça deyin, nə budur, uzun dərədir. Unudulmuş mahnılarımızdır, bizə çatan bayatlarımızdır. Hamısını biz, uşaqlara xoş gəlir. Xoş gəlir. İlk əvvəl düzdür, çətinlik tönədir uşaqlarda. Mizraflı alətlər, tarsalanlar qopuzu çala bilir, rübabı çala bilir, rudu çala bilir. Kəmanlı alətlərdə çağanağı çala bilirlər. İlk əvvəl çətin olur. İxtiyarını veririk, iki aya öyrənirlər. Nə görə ki, bunlar kolesterol belələrdir axı. Müslim məktəbi qutarırlar. Biz də cüzələş eləyirik, köməklik eləyirik, çağırırlar. Musiqi deyəndə, Azərbaycan musiqisi deyəndə əlbəttə ki, biz el şənliklərində çox oluruq. Rabil bəy, mən təsdiqləyər sözümü yəqin ki, aşıq musiqilərinə, el şənliklərində daha çox üstünlük verilir. Bu ta qədimdən bu günə qədər bəli. Bəli, həqiqətən əbəssizdir aşıq musiqisi bizim üçün. Aşıq musiqisi deyəndə ağla Kərəmi, Dilqəmi kimi insanı ağladan, kövrəldən musiqilər gəlsə də ancaq Əşrəfi kimi şən könlümüz açan musiqilər də var. Aşıq musiqisinin növlərindən istərdik ki, danışasınız. Biraz çünki dərinliyə getsək, aşıq sənəti çox qədimə dayanan bir sənətdir. Bəli. Aşıq sənətindən, aşıq sənətindən. Bilirsiniz bu bizim bundan hamısı şifa xalq ədəbiyyatından sonra yaranmış. Sazın əcdadı qopuz olub. Qopuzdan sonra yaranıb saz. Çoğurdan sonra yaranıbdı saz. Bizim də tarixi siz demişkən aşıqlarımız olub, dastanlarımız olub. Bizim bəx qeyd elədiyimiz kimi qadir tez-tez bizim məclislərimiz aşıqın olub da. Mənə yadıma gəlir, uşaqlığım yadıma gəlir. Üç tane aşıq parabanla girirdi ortaya, məclisi yola verirdi. Cəmadımız da ona görə o vaxt savadlıydı. Dastanlar söylüyordular saatlarla. Aşıq sənətində çox işlər var. Dodaq dəyməz var, nə bilim, çox işlər var. Əsas. Yaxşı sağ ediniz. Ədələt nasıl olub, xaricdə bir dəfə səfərdə olur. Bilmirəm, Ərəb ölkə olur, Avropada harada olur. Bu səhnəyə çıxanda bunu şükürəyə basırlar. Öz söylür rəhməti. Deyir, dizim əsikən mən nə qardım, yoxsa biyabır oldum. Nəcə çalır, bir təhər çalır, çıxır, gəlir, nömrəsini qutarır. Qutarandan sonra gəlir, deyir, sən nə qardım, burada belə deyir. Yaxşı sənək gəlir, belə alqışlayırlar. İnansız bu belə. O təhsənə başa düşüb də. İnansız belə bizim sazımızın möcüzəsi. Sonra bəyək təvəkkül mənim də qeyd elədi. Sazımız UNESCO-nın dəyərim işinə qəbul olubdur. Bəli, dünya mədəniyyəti işinə. Yəni, bilirsiniz, düz buyurdunuz. Sazımız bizim qanımızdır. Saz bizim qanımızdır. Milli ruhumuzdur. Qanımızdır, açıq qanımızdır. Hətta Elman müəllim qeyd etdi ki, sənətkarı orada, bəyənilən sənətkarı alqışlarla o cür qarşılayırlar. Bəyənilən musiqini çıxdı. Keçmişdə də... Dəyək o sözünü deyirsən. Döyüşlərə gedəndə sazla, qopuzla... Bəli. Qəhrəmanlıq mövzusunda, yəni bu saz
Olur. Elə bir alət işi, qəhrəmanlığı da, qəhrəmanlıq mövzusunu da. Çünki insan motivasiyasını yüksəldir saz musiqisinə qulaq asanda istər istəməz. Və Alim Qasımov deyirdi ki, mənim bir Alim Qasımovun çıxışı yadımdadır. Deyir, mən istəyirəm ki, mənə qulaq asan izləyici sadəcə mənə qulaq assın, alqışınla dəstək olmasın. Çünki o səs küyüdə artıq mənim nə ifa etdiyim eşidilmir. Və bizim izləyicilərin də, belə deyərdim ki, musiqidən anlayışı olan izləyici kütləsinin də ən gözəl xüsusiyyəti də budur ki, biz musiqini dinləməyi bacarırıq. Xaricdə əlbəttə ki, buna önəm vermirlər. Sadəcə düşünürlər ki, musiqi oxuyursa biz əylənirik və bunu alqışlarla bu cür qarşılamalıyıq. Əslində, Azərbaycan musiqisi çox qədim və çox gözəl bir musiqilərimiz var. Musiqiçilərimiz, bəstəkarlarımız var, xalq mahnılarımız var. Hı-hı. Bunu sadəcə dinləməliyik, Mehriban. Əslində, Çəşənlə aşıq musiqisindən danışdım. Bu yaxınlarda mən Peşroğunu, Şəşəyəngini çox gözəl bir şəxsin ifasında dinləmişdim. Və müsiflərin söylədiyi bir söz var ki, bu mahnı bugün çox ifa olunmayan mahnılardandır. Və Peşroğunun bu qədər məharətli şəkildə ifa olunması, şəxsən mən dinlədim, məni çox feyziyab etdi. Düşünürəm ki, hər kəs dinləməlidir. Yəni, o yaddan çıxan musiqiləri belə biz bugün yada salmalıyıq ki, gələcək nəsillərə çatsın. Rabil bəy, elə biz, məsələn, el məclislərinə söhbət düşmüşkən deyək, siz vurğuladınız ki, az öncə, bəli, bayağı musiqilər var, bəzən zövqü körlüyorlar, amma bugün el məclislərində qaçılmaz bir hal da var ki, məsələn, çox bir insan kütləsi var, gəlir ki, məsələn, filan ifaçının, mən o retro ifaçılardan söhbət salacağım ki, filan mahnısını bizim üçün ifa eləyin. Ancaq onu da ifa eləyə bilən çox az musiqiçilər, müğənnilər var. İstəyərdim bu münasibətinizi bilək, yəni bu fikrə münasibətinizi. Düz vurguladınız, yəni el şənliklərində retro musiqilər gəlib istəyirlər, xalq musiqilərimizdən gəlib istəyirlər. Burada məsuliyyət əlbəttə musiqiçilərin və onu ifa edəcək ifaçının üzərinə düşür. Əlbəttə ki, bunu belə deyim, üzə çıxartmaq üçün, yaradıb üzə çıxartmaq üçün bir az məşq lazımdır. Hansısa bir musiqiləri məşğul olmaq, musiqiçilərini məşq eləmək lazımdır. Ki, onu da fərq etməz ki, onu ya el şənliyində, hansısa bir konsertdə, müğənninin özün repertuarı olmalıdır və gələn tamaşa və geniş repertuarı olmalıdır. Burada fərq etməz ki, retro musiqi də ifa eləməlidir, yeri gələndə muğam da ifa eləməlidir, aşıq musiqi də ifa eləməlidir. Çünki ifaçılıqda belə bir şey var ki, mən bunu bilmirəm söhbətini etmək olmaz. Çünki müəllim, elə burdan yaranırsa, ya, professionallıq. Professionallıq həmin şeydir ki, yəni sən üzərində çoxlu çalışırsan, bəli, özün üçün baza yığırsan, özün üçün bütün mahnıları maraqlanıb oxuyursan və bundan da səndə professionallıq yaranır. Sizin üçün də belə bir məclislərdə hər hansı bir musiqi sifariş verəndə çətinlik çəkmisiniz. Təvəkkül müəllim qeyd etdiyi kimi, həqiqətən bu el şənliyində elə bir şeydir ki, konsertdə çıxırsan, hansısa bir musiqini, hansısa bir janrda ifa edirsən, onu bilirsən ki, bu janrda ifa edəcəm. Hansısa bir, məsələn, xalq musiqisi və ya bəstəkar musiqisi. Ancaq eşənliyində elə deyil. Eşənliyində zövqlər müxtəlif olduğu dəli, üçün dəli. Gəlib, məsəl üçün, bəstəkar musiqisi də sifariş edən olur, xalq musiqisi də, muğam da və ya aşıq musiqisi də sifariş edirlər. Burada öhdəlik dediyim kimi, ifasının üzərinə böyük öhdəlik düşür. Burada da mən bilmirəm demək olmaz. Çünki aha, əgər milli musiqimizdən anlayışı, xəbəri olan ifaçı varsa, ən azından heç olmasa demirəm onu 100-100 ifa eləsin. Ən azından heç olmasa bir 30%-ni, 40%-ni ifa eləyib dinləyiciyə, tamaşaçıya çatdırsın ki, yəni mən məsəl üçün də Qarabağ kəstəsini məsəl üçün deyirəm, Xan Şinski kimi oxuya bilməsəm də, ən azından onu belə yamsıladım, yarıtdım ki, hələ də üzr hesab edin. Mənimdən o, məsəl üçün, o rezultatı gözləməyin ki, mən... Amma ən azından mən bunu bilirəm. Da, ən azından bilirəm, xəbərim var, hə, məlumatım var belə. Çünki həqiqətən məclislərdə, yəni mən əvvəl, sözüm haşiyə çıxıram, əvvəl mən kolleci Bərdə şəhərində bitirmişəm, Ağdam Musiqi Kollecində. Rabil bəy, istəyirək ki, fasildən sonra bu söhbət haqqında geniş fikirlərinizi eşidək və biraz da xatirələrdən danışın bizə. Amma indi fasiləmiz var, biz yenidən qayıdacaq, siz isə kanal dəyişməyin.
qaldığımız yerdən davam edirik. Bu sabah verilişində bugün nədən danışırıq? Musiqimizdən danışırıq. Dünyaca məşhur Monserrat Caballé'nin dediyi kimi, insan zövqünü körləyən musiqi deyil, onların tələbatıdır. Biz də bugün elə insanların musiqi olan tələbatını vurğulamaq üçün bura toplaşmışıq. Çünki deyirlər, musiqimizin artıq o əhəmiyyəti getdikcə özünü itirəcək. Ancaq, Mirban, mən bir şey deyim ki, 17-ci əsrdə Cənubi Azərbaycanda Mirzə bəyin musiqi haqda risaləsi var ki, aha, bu risalə ilə maraqlananlar, oxuyanlar Azərbaycan musiqisinin nə qədər qədim, dərin köklərə malik olduğu haqqında məlumat toplamış olacaqlar. Həqiqətən bizim çox gözəl musiqimiz var. Az öncə Rabil bəy də vurğuladı ki, erşənliklərində, belə deyim, böyük yaşlı, nəinki orta yaşlılar, hətta yaşlı nəsil nümayəndələri belə bayağı musiqilərə üst tuturlar. Ancaq mən bir şey vurğulamaq istəyirəm ki, mən hətta bunun şahidi olmuşam ki, nə qədər yaşlı nəsil nümayəndələri bayağı musiqilərə üst tutsalar belə, hansısa bir kərəmi səslənəndə, hansısa bir dilqəmi səslənəndə onlar o musiqidən feziyab olurlar və zövq almağa başlayırlar. Sadəcə tez-tez biz bu musiqilərə üst tutmalıyıq ki, nəinki gənc nəsil, hətta yaşlı nəsil də öz zehinlərini yeniləsinlər və milli musiqimizə daha çox dəyər versin. Elə biz onu da vurğulayaq ki, burdan bir muğam parçası səslənən kimi göz yaşına boğulan da bizik. Biz gənc nəsil də, həmçinin yaşlı nəsil nümayəndələri də. Çünki insan ruhuna birbaşa təsir edən musiqilərdən biridir muğam. Oradakı o boğazlar, oradakı o səslər, yəni həqiqətən çox gözəl bir musiqinin biz sədaları altında böyümüşük və çox həqiqətən şanslı bir xalqıq. Elə ifaçımız Rabil bəy az öncə də xatirələrindən danışırdı bizə. Buyurun Rabil bəy, davam edin. Mehriban xanım, demək, mən Ağdam Musiqi Kollecində oxuyan vaxtda, orada eşənliklərinə də gedirdim, tələbə vaxtı. Orada belə idi ki, məsələn, Gəncədə də indi, Gəncədə bir çox bölgələrimizdə toylara gedirik. Amma orada fərqli idi. Orada bir məsələ var idi ki, toy başladısa, toyun, üzr istəyirəm, bəy gəlin içəri daxil olduqdan sonra, bir neçə müddətdən sonra, hansısa gəlib muğamı sizin üçün sifariş edirlər. Məsəl üçün, gəlir ki, bir müzisyen seyyah oxu. Məsəl üçün, gəlirdi ki, bir, məsələn, Zabul oxu, Rast oxu, Rastın filan hissəsini oxu. Yəni, Qarabağ bölgəsində elə bir gedişat var elşənliyində. Orada hansısa bir mahnını mən bilmirəm deyə bilməzsən. Orada bilmirəm deyəndə, burada belə bir şey görməmişəm açıq. Yəni, bu zonada belə bir şey görməmişəm, amma orada var. Sözünü kəsirəm. Sən görmürsən bizim vaxtımızda, biz də eşənlilərdə getmişik. Maraqı gəlsin deyə deyilmi. Gəncədən muğam bilməyən toy aparmırdıq. Düz. 400-500 dəfə palatka, 38 dərəcə içdi. Gələr düşdən onu qoyur, deyirdi bir də maşur daşı oxu. Ağdam Gəncə eyni olub da, qardaşım. İndi sistemdən deyirəm. Yəni, indi siz görmədiniz da. Bizdən biz muğam bilməyən toy aparmırdıq. Təbəkkür mənim də xanəndəli toyları gedir, mən də getmişəm. Ermənistanə getmişik. Muğam bilməyən qoymurdular. Yəni orada qalıbdı. Həmin şeylə qalıbdı. Gəncədə də qalıbdı. Gəncədə də qalıbdı. Amma Gəncədə bu dəqiqə daha çox biraz müasiriyə doğru getdiniz. Sənin yadında qalsın. Bizim Gəncənin, mən söhbət edirəm, 60-cı illəri, 50-ci illəri. Gəncədə, Gəncənin, nə deyim də, şəxsiyyətləri. Hər həftə birini çağırırlarmış. Bir həftə Zülfünü. Bir həftə Hazbabanı, bir həftə Xan Əmini, bir həftə yığırlarmış, özləri yevçirlərmiş, bunlar da oxuyurlarmış. Tiro da salıb oxuyurlarmış. Biz həm də təkcə Gəncədən deyil də, bu Azərbaycandan da danışırlar. Onu demək istəyirəm. Bəli, bəli. Hər həftə birini çağırırlarmış. Yəni, Gəncədən muğam çıxırlarmış. Qarabağ bölgəsinin musiqi anlayışı tam fərqlidir. Siz o vaxtı olubdur. Amma indi çox təəssüf ki, məsələn, ona üstünlük verin, yoxdur. Yaxşı, onu biz belə deyək də. Ümumi biz deyirik ki, məsələn, vaxtı ilə olub, həmişə deyirik də çiçək, vaxtı ilə olub, vaxtı ilə belə olub, vaxtı ilə bu tələbat olub. Kim elədi bunu? Yəni, biz deyirik, bəli, özümüz eləmişik, amma musiqiçilər də axı bugün deyirlər ki, biz dəyişməyə çalışırıq bunu, çünki özümüzə də xoş gəlmir. Yaxşı musiqilə dəyişməyə çalışırıq, həqiqətən. Zaman bunu dəyişirik, ayazıb. Bilirsiniz mi, bu şənli evləri çıxandan sonra bilsəm, dəbilər modam indi. Mən filan kəs istəyirəm, mən filan kəs istəyirəm, mənim toyumda, mənim oğlumun toyunda filan kəs oxumalıdır. Həmə qabaq belə şey yox idi. Məşhur müğənnilər, valla kalendarın toya gedirlər. Məsəl üçün, hansısa bir könülüm, keçmişdə könülü toya gətirmək üçün gərək 3 ay, 4 ay qabaqçadan, ya rəhmətli Məmməd Bağırı, 4 ay qabaqçadan yazılardın. Həm indi belə şey yoxdur. Həm müğənnilərin sayı artıb,
Zövrlər körlənir. Zövrlər körlənir. Boynumuza laq da. Bax, təxminən bir 3 il bundan qabaq Şəmkirdə mən bir məclisdə oldum, qonaq kimi. Mən deyərdim ki, belə şey görməmişdim. Şənliyevində bir dənə rəqs olmadı. Könül Xasevanı gətmişdilər. Ev yiyəsi tapşırdı ki, əvvəlcədən açılışda da dedi ki, mənim özə sünnət toyu da belə kiçik toydu. Dedi, burada bir dənə oyun olmayacaq. Toy başlayandan qutaranı kimi ancaq xalq musiqisi oldu. Mən belə şey görməmişdim. İnanın, indi rəhbər adamıq, gedirik toya bir yarım saat, bir saat oturub, işlə güclə qalq. Mən toyun axırına kimi oturdum o məclisdə, dinlədim. Hər saatda belə şeyə rast gəlmək olmur. Yəni, siz mi, həm dinləyicidən, qəbul eləyən o dinləyicidən də çox şey asıldı. Eviyyəsindən də toy... Əsas eviyyəsi, onu düz dedim. Ondan çox şey asıldı. Yəni, bunu təkcə toylardan da danışmırıq biz. Məsələn, bugün müsabiqələrimiz var, bugün yarışmalar keçirilir. Bugün, məsələn, vaxtı ilə keçirilən yarışmaların qalibi olan gənclər var ki, bugün müğənni kimi fəaliyyət göstəriləcək. Az deyil belə ifaçılarımız. Əlbəttə, gənc müğənnilər, gənc nəsildən müğənniyə namizəd olan gənclərimiz də hal-hazırda çox istedadlıdırlar və onu da qeyd edim ki, gənclər, indiki müğənniliyə addım atan gənclər, Mehriban, daha çox retro mahnılara, xalq mahnılarına daha çox üstünlük verirlər və hətta mən bir neçə gənclərin görürəm ki, klipləri qarşıma çıxır, yeni mahnılara klip çəkdirirlər və bunlar da hər birində xalq mahnılarına müraciət ediblər və yaxud da bəstəkar musiqilərinə müraciət edirlər. Artıq o bayağı mahnıları mənə elə gəlir ki, bu cür fikirlər, bu cür verilişlərdə, bu cür müzakirələr olduqca geridə qoymuş oluruq. Bəli. Bayağı mahnılar bir qismi artıq geridə qalır. Rəhmən olur. Dedim, bəli. Bəzən olur, daha çox da gənc oğlanlardır ki, o cür mahnılardan ilham alırlar, o cür mahnılara qulaq asırlar. Əslində heç onun bəli, sözlərini dərk eləmirlər. O sözlər nə deyir? Sadəcə o musiqi, o ritm onlara hansısa bir emosiyaları yaradır deyən onlar da ona üst tuturlar, müraciət edirlər. Çox oxuyur. Bəli, mənə elə gəlir ki, bir müddət sonra, bir neçə il sonra artıq həqiqətən də bu bayağı musiqi Mervan geridə qoymuş olacaq. Çünki bununla bağlı işlər aparılır. Artıq bilirsən, biz gənc nəslin nümayəndələri belə, biz artıq bunu sərt şəkildə tənqid edirik və biz istəmirik ki, məsələn, Azərbaycanı bu musiqi ilə tanıtsınlar. Mən bir neçə ay bundan əvvəl bu hadisə ilə qarşılaşdım. Bir xarici turist, yəni xarici ölkənin vətəndaşı bizim şəhərimizə və Azərbaycanın bir neçə şəhərinə gəlmişdi və paylaşır hansı musiqi səslənir İctimai nəqliyyatda və mən o musiqini eşidəndə biraz təəssüfləndim. Dedim ki, yəni burada məsələn Xan Şuşinskidən bir parça səslənsəydi, daha yaxşı olardı bizim üçün. Və yaxud da nə bilim, bir başqa muğam parçası səslənsəydi, amma o mahnının orada eşidilməsi və təbliğatı ancaq yaxşı biz deyil. Biz Azərbaycanlı olaraq həqiqətən bizim damarımızda belə deyim də qan əvəzinə sanki musiqi axır. Çünki mən kiçik bir başıma gələn hadisəni danışmaq istəyirəm. Bir neçə gün bundan əvvəl ictimai nəqliyyatda xalq musiqisi səslənirdi radio vasitəsilə. Və o musiqiyə qulaq asanda o qədər mənə gözəl bir emosiya bağışladı ki, hətta yaşlı bir xanım da əyləşmişdi, dedi nə gözəl mahnıdır. Yəni, insanlarda maraq var bizim musiqilərə, sadəcə təbliğ etmək lazımdır və insanlarda o musiqini yenidən formalaşdırmaq lazımdır ki, bizim musiqimiz daha gözəldir. Dünyada bir çox ölkələr, şəhərlər var ki, musiqi onların daşına, divarına çöküb, belə deyərdim ki, məsələn, biz Viyananı misal çəkə bilərik, Avropa ölkələrinə susuq, Azərbaycanda isə Şuşanı. Şuşanın hər bir daşında, qalasında musiqidən bir xatirə var və muğam deyəndə, musiqi deyəndə ağla ilk Şuşa şəhəri gəlir, bizim mədəniyyət şəhərimiz gəlir, bəli. Mən istərdim ki, biraz muğam haqqında danışaq, Şuşada, belə deyim, tanınmış musiqiçilərdən danışaq. Sözümüzə qüvvət, möhtərəm prezidentimizin sərəncamı ilə 2024-cü il, yox, 2024-cü il Şuşa şəhəri müsəlman ölkələrin musiqi paytaxtı elan olunub. Bilmirəm, düz dedim, düz demədim. Yəni, mailə gəlir 24-cü il paytaxt kimi Şuşa şəhəri seçildi musiqi paytaxtı. İndi bu sözün mənasını gəlin dərk eləyək də. Niyə başqa bir şəhəri seçilmədi? İminli Şuşa şəhəri. Çünki Şuşa bizim musiqi beşiğimizdir. Çünki deyirlər ki, hətta Şuşada uşaqlar belə beşikdə muğam sədası altında ağlayarmışlar. Bülbülün vətənidir, Üzeyrin vətənidir. Necə gəni oranı Azərbaycanın musiqi konservatoriyasının beşiği. Bəli, bəli. Belə bir deyim var.
Ona göre de Şuşa doğrudan bizim musikimizin beşiğidir. Bütün dahilerimiz kenara çıkmıyor. Biz musikçilerin çöreği Allah hemşe de yadımızdan çıkmayacak. Üzeyir Hacıbeyev bize bu çöreği verir. Profesyonel musikisinin banisi Üzeyir Hacıbeyev. Bəli, Şuşa'da boya başa çatıb, Şuşa'dan öz musiqilərini yazmağa başlayıb, öz həyatını Şuşa'dan. Onun haqqında çəkilən filmdə də ətraflı hər şey izah olunur. Elman müəllim, Cabbar Qaryağdıoğlu, sonra Xan Şirinski. Bilirsiniz, Şuşa bir məktəbdir də, qısa danışaq. Qısa da demək olunur, Şuşa bir məktəbdir. Musiqi beşiğidir. Gəncəmiz də mədəniyyətin beşiği olub, var, olacaqdır. Bunu da deyək. Üzeyir bəy sağ olsun. O vaxtı, məsələn, muğamlarımız 44 üstəydi. Rast 44 üstə, Şur 30 üstə. Əhməd Xan kitabında oxumuşam mən. Başkan olun. Üzeyir bəy o vaxt xalq musiqisinin əsaslarını yazdığı kimi, muğamlar görür çox... Muğamlarımız da nota saldı. 40 dəqiqə muğama qulaq asmaq olar. Məsələn, yorucudur da, belə deyək də. Xırda şöbələri eləyiblər, xırda keçidlərə eləyiblər şöbə, filan şöbə, ad qoyublar. De, olsun da o vaxt elə qoyublar. Üzeybə qəbirləmədi onları. O vaxtı xanəndələrini, Cabbar əmi, Seyid, hamısını yığdı. Dedi, bu ki, bu nədir, 44 üstə muğam olar, rast olar, 30 üstə, bundan qısaldaq. Qısaltmağa belə olur da, özəyini, muğamının özəyini sizələri saxladılar. Xırda şöbələr... Keçilərdir, şöbələrdir bunları. Ləğv elədilər. Adın da, ad qoymadılar da. Məsələn, Rast Pəncgəh, Rak Əyəx, məsələn. Orada keçidlər var. Onları, orada pərdəyə çükmək üçün keçidlər eləməlisən. Melizmlə eləməlisən. Onun ehtiyac da yoxdur ad qoymaq ona. Üzeyir bəy, o dedi, olmaz belə. Həm yorucudur, 40 dəqiqə, 50 dəqiqə olmadı. 15 dəqiqə olsa bəsdir, 14 dəqiqə olsa bəsdir. Düz danışırsan? Düzdür. Yəni belə. İndi Şuşa deyəndə Şuşa Gəncədən da Fikrət Əmirovu götürək, Termon Hacıyevi götürək, Qəmbər Hüseynliyi götürək. Azərbaycanın hər diyarı gözəldir. Hər diyarında istedadlı oğlanlar çıxır. İstedadlı insanlar çıxır. Öz aramızda Qəmbər Hüseynliyin cücələrimi dünyada məşhurdur. O da qaldı, aşığımda deyiləm, o da qaldı, nə indi? Eyli sözü bir olar, əzan axı bir olar. Aşıqlar ansamlının bəyəxsiz salandı çəkdiniz. Rəhbər olub Qəmbər Hüseynliyi Bakı Fermonasında. Yəni, hər bölgədən var. İndi, bəlkə də Mehriban xanım bir yerə toxundu ki, nə qədər bu, necə eləyək bu müşrik bayaqlar belə elə. Bilsiniz, həmşə yaxşı ifaçılar olsa, o zəiflər oxumayacaq. Mən, Allah oxumayacaq. Heç əvvə tərəf mənim yanıma gəlməyəkdir. Həmşə, bəlkə siz də doğru vurguladınız. Düzgün təbliğat. Biraz çox göstərmək lazımdır, biraz cana bəskər mahnılarına çox yer ayırmaq lazımdır. Daqqurt bunu nə lazımdır bu boyda? Bu kimə lazımdır? Ancaq sevindirici hal budur ki, bayağı musiqilər gündəmdə çox qalmırlar. Məsələn, bizim xalq musiqilərimiz... 20 günlük, 10 günlükdür. Hə, əsrlərdir, illərdir ki, bizim hətta bugündə zümzüm etdiyimiz dillər əzbəri olan musiqilərimiz var ki, ancaq bayağı musiqilər bir neçə müddətdən sonra unudulur. Sadəcə bir andır ki, dəbə gəlir, dəb halına gəlir, bir neçə insan gənc həm erməni dinləyir və daha sonra artıq unudulmağa başlayır. Nə yaxşı ki, unudulmağa başlayır. Bax, bu yaxınlarda oldu çiçək. Yaxşı bir məqama toxundun. Həyətdə mən telefona baxırdım, bilmirəm nəyə baxırdım. Birdən eşitdim ki, bizim qonşumuz zümzümə eləyir. Şövkət xanımın axşam mahnısını zümzümə eləyirdi. Və mən çox xoşuma gəldi. Bəli, çox xoşuma gəldi ki, o xanım, hətta deyim ki, sənə yaşı elə çoxdur, yox, çox gənc bir xanımdır. Və o mahnı zümzümə eləmək məni sevindirdi ki, yəni deyirik, məsələn, bayağı musiqilər çoxalıb, amma bu mahnı məhz elə bayağı musiqinin çoxalmadığını daha da aydın göstərir ki, həmin o gənc xanım o mahnını dinləyir və onu zümzümə eləyir. Onun eşidən övladı da o mahnını sevəcək. Əlbəttə. Ailələrdən çox şey asılı. Bugün deyirik ki, az davam eləyir məşhurluğu həmin mahnıların. Gəlin, ümid edək ki, gələcəkdə o mahnılar dayandıqdan sonra, öz məşhurluğunu itirdikdən sonra yerinə yenisi gəlməsin. Bu ümidlə
musiqilərimizi, öz milli musiqilərimizi təbliğ etməyə davam edək ki, gələcəkdə bizim övladlarımızın, gənclərimizin musiqi zövqü bugünkü gənclər kimi körlanmasın. Və bizim izləyicimizin elə bizə belə bir maraqlı sualı var. Yazır ki, salam, hər vaxtınız xeyir olsun. Profesional musiqiçidə qabiliyyət olmalıdır və o qabiliyyətini daha da təkmilləşdirmək üçün yaxşı çalışmalıdır. Bugün bir çox musiqiçilər sadəcə pul qazanmaq üçün qabiliyyətlərindən istifadə etsələr də, amma öz üzərlərində işləməyi bilmirlər. Bəlkə də elə bundan irəli gəlir ki, biz nə el məclislərində, nə də heç bir tədbirdə düzgün şəkildə ifa olunan musiqi eşidə bilmirik. Təbii ki, hamısını nəzərdə tutmuram, istisnalar da var bugün, deyir Ədalət bəy. Biz təbii ki, istəyirik ki, bu fikrə münasibətini bildirsin elə Təvəkkül müəllim ilk olaraq. Buyurun. Allah rəhmət eləsin. Hacı Xəmmədov bəstəkarımız tar üçün 6 konsert, 5 konsert yazdı. Bir konsert də kəmançı üçün yazdı. Onun, mən onun şagirdi olmuşam dirijoruq dərsindən. Onun bir gözəl sözü vardı. Bu dəqiqə onu mən yadımdan çıxartmamışam. Dedi, bir damcı istedada 99 damcı tər qatmaq lazımdır. Bax, profesionallıq buradan yaranır. Hər bir insan hər bir işi görəndə, hər hansı bir sahə üzrə, hər hansı bir işi görəndə ona canla, başla, vicdanla yanaşmalıdır. Təvəkkül müəllim, nə etməlidir professional olmaq üçün gənclər? İstəyirəm bunu məhz fasiləmizdən sonra bizə daha geniş şəkildə danışasınız, çünki çox önəmli bir məsələdir. Bizim isə indi fasiləmiz var, çiçək. Keçid ala fasiləyə, daha sonra isə davam edəcək, amma nömrəmizi xatırladaq izləyicilərimizə. Məncə 050-243-96-36 nömrəsi aktivdir WhatsApp vasitəsilə öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Qısa bir fasilədən sonra yenidən bir aradayıq. Bugün musiqidən danışırıq. Musiqinin bizim psixologiyamıza təsirindən danışırıq. Musiqi duyumundan danışırıq. Və əlbəttə ki, bizim müzakirələrimizə siz də qoşula bilərsiniz. 050-243-96-36 nömrəsi aktivdir. Və eyni zamanda şəhər əhalisinin bir qismi. Gəlin görək, bu barədə nə düşünür? Sujetimiz var, sorğu sujetini izləyək. Daha sonra davam edəcəyik. Musiqi ruhun qidasıdır deyiblər və hər birimiz gün içində bir çox musiqiyə qulaq asırıq. Bəs musiqinin insan psixologiyasına təsiri necədir? Xoşbəxt musiqilərə qulaq asanda insan xoşbəxt olur, amma hansı musiqilərə? Yəni, musiqi insan psixologiyasını belə desək təmsil edir. Necə mahnılara qulaq assaz, elə də hisslər keçirdərsiz yəni. Musiqi insanın həyatının bir yarısıdır deməkdir yəni. Musiqidən asıldır həm də. Çünki musiqinin eləsi var insanın bütün orqanizmini. Yatızdırır və yaxud oynadır. Musiqidən asılıdır. Amma musiqi çox gözəl neymətdir ki, onu bizdə inkişaf etdirirlər. Mən musiqini qulaq asmağı çox xoşdurum və elə hesab edirəm ki, musiqini qulaq asarkən adam rahat olur, özünü rahat hiss eləyir və işlərinin davamiyyətinə də yaxşı təsirat göstərir. Elə insan psixologiyası məncə musiqilərlə bağlıdır. İnsanın ruhunu dinləndirmək üçün, məsələn, bir şey olanda, sevinç olanda başqa musiqilər dinləyirsən, amma kədərli olanda başqa musiqilər. Məncə, insanın ruhun qidası musiqidir. Romantik təsir edir, xoş təsir edir, insanı sakitləşdirir. Musiqi insanın ruhunu saflaşdırır, insanı yeniləşdirir, ruhumuzu dincəldir. Baxır hansı musiqiyə qulaq asıram, bəzən elə olur xoş təsiratlar alıram dinlədiyim musiqidən, bəzən elə olur pis oluram belə də musiqidir, insanı haldan hala salır belə deyim. Çox gözəl, mən 70 yaşın içindəyəm, 5 yaşında muğam musiqi, yəni bunların içində böyümüşəm mən. Özüm də saz ifaçısıyam. Mənim bütün psixologiyam o anda gözəlləşir, düzəlir. Yəni, mən özümü o uca dağlarda hiss edirəm, çox gözəl hiss edirəm. Məncə, musiqi dinlədiyim musiqidən asılıdır. Məsəl üçün, insan pozitiv musiqi dinləyəndə, zövqlü musiqi dinləyəndə keyfi də o tipdə olur. Amma indiki musiqilər o qədər də, necə deyim, ürək açan olmadığına görə, ona görə yaxşısı budur ki, özümüzün köhnə klassiklərimizi dinləyək. Çox yaxşı, mən musiqini sevirəm, qulaq asanda dincəlirəm. Belə bir yorunluğum çıxır. Çox gözəl. Musiqini hamı istəyir, hamı işləyir ki, eşitsin. Musiqi insana fərəh verir. Gözəldir, həmişə musiqi olsun. Sakitləşdirir əsəblərini. Yaxşı musiqidirsə əgər, yəni ürəyə yatan musiqidirsə, əlbəttə ki, da, yəni belə zövqü körləyən olmasın da, yəni yaxşı musiqi olsa, əlbəttə ki, yaxşıdır. İnsanın ruhunu dincəldir.
Əlbəttə ki, musiqi zövqləri kimi fikirlər də fərqlidir. Fərqli-fərqli fikirlər izlədik. Kimin musiqini necə sevir, musiqi duyumu kimin üçün nədir, nə ifadə edir, bunları izlədik. Və əlbəttə ki, sujetdə izlədiyimizi istərdim ki, qonaqlarımızla da bölüşək fikirlərimizi. Sizcə izləyicilər haqqında, daha doğrusu şəhər sakinlərinin bir qisminin fikri haqqında siz nə düşünürsünüz? Elə təbii ki, mənim elə xatirələrindən danışırdı az öncə, professionallıqdan danışırdı. Həm deyirəm, məhz bu məsələyə də fikir bildirərdiniz. Buyurun. Mən filosofların fikirlərini misal gətirmək istəyirdim. Məsəl üçün, qədim Yunan filosofu Platon deyir, yazırdı ki, digər tərbiyə üsullar ilə müqayisədə musiqi tərbiyəsi daha təsirlidir. Daha təsirli vasitədir. Çünki ritim, ahəngdarlıq, yəni harmoniya insan qəlbinin dərinliklərinə yol açır. Bu cümlədə fikir verirsiniz, musiqidə ritim, harmoniya yoxdursa, o musiqi insana təsir edə bilməz. Bayağı söhbət bax budur. Bizim xalq musiqimiz, burada həm ritim var, həm harmoniya, ahəngdarlıq var və insana çatır, insan qəlbinə çatır. Və bundan həzz alırsa. Həm bu bayağı musiqilərdə üçbadan bir qoq çıxıdı, gəlib çatmır. Mən də əlavə edeyim, təbii ki, mənim fikrində. Bax, götürün bizim bəstəkarlarımızı. Hacı Xan Məmmadov, Tofiq Güliyev, Ramiz Melişli, Süleyman Əzgürov. Bunların hamısı Fikət Əmirov, hamısı Tarçanovdur. Muğamları biliblər. Ondan sonra bəstəkarlığa keçiblər. Ona görə də onların əsərləri qiymətlidir. İndi yerinə çıxan bilir, mən özüm aranjim, sözlərdir mənimdir, musiqisi də mənimdir, aranjimanı da özüm eləmişəm. Ta burada nə qaldı ta? Hamısını özü eləyir, Allah görür, sponsor şeyinə bax hələ, harada oxudu bu? Sonra bir dənə bəyək sizin meyli baxam, sualınıza peşəkər söhbəti təhsil olmalıdır musiqi məktəbi, kollec olmalıdır, konservator olmalıdır, mütləq. Məsələn, təvəkküllə mən oxuduğum vaxtı bizim kafedranın adı İfaçılıq kafedrasıydı. İnstrumental ifaçılıq. İfaçılıq kafedrası. Bir də yazırdılar orada müəllim işləyə bilər. Müəllimi belə zəif kimi göstərirdilər də belə. Yəni bunu başarmasa müəllim işləsin. Boş qoymurdular. Bizim vaxtımızda elə qüvvə var idi. Elə, nə deyim, tuturdular. İfaçı da 18 nəfər idi. Onun hamısı ifaçı olmayacaq. Onlardı. Biz 8 nəfəri qalanda məsələn müəllim işləyirdi. Hər adam musiqi çətindir. Allah Taala sevdiyi bəndəsinə verir musiqi səsi, belə musiqini, belə qeyradi sənətləri. Ona görə belə cənə, belə çox çətindir. Savad, təhsil, hamısı olmalıdır. Ondan sonra bu, olar olmaz, həyat göstərəcək. İrəliyən təbii ki, o illərdə yavaş-yavaş profesionallıq özünü göstərir və o sənətə olan sevgi də özünü göstərir. Təbii ki, mən buyurun, elə fikirlərinizi də davam edin. Eşitmək istəyir, daha nə demək istəyir? Şərqin dahi filosofu və təbibi İbn Sina görür nə deyir. Ən təsirli dərman, ən möhtəbər müalicə üsulu musiqidir. Azərbaycanda məşhur alim, cərrah və bəstəkar kimi tanınan İbrahim Topçubaşov ən çətin əməliyyatını musiqi sədalar altında eləyib. Bəli, bəli. Bunlar elə belə şey deyil. Sonra böyük Çin filosofu, siz bilirsiniz, şərqdə konfu. Konfusi, bəli. Bəli, konfusi nə deyir? Hər hansı bir dövlətin dağılma prosesi məhz onun musiqisinin dağılmasından başlayır. Hər hansı bir ölkədə musiqi cərəyəni inkişaf etmirsə, o ölkə dağılmalıdır. Məsəl üçün götürək indiki dövrdə Ermənistan. Ermənistanın nə mətbəxi var, nə musiqisi var. Hamısı 80% bizim Azərbaycanla uğrayıb. 180 yox, 180. Bu dövlət dağılmalıdır da. Torpaq bizim, musiqi bizim, mətbəx bizim. Gəlib. Başıma gələn əhvalat söyləyirəm. Tələbə vaxtlarındır, Telekomda oxuyuram. Kirabaqana getmişik konserdə. O vaxt onda gəlmişdi Kirabada, Kirabada idi onda. Biz də getməliydi ora. Biz də getdi ora. Ramiz Mirşin dağlar əsərini çağırdı. Çağırıb çıxmışam, bir dənə erməni qızı dağılmanı əlçəmi ki, ağlaya-ağlaya, bu sözlərini mal verir, bu sözlərini mal verir. Bizim musiqinin gücünə bax. Tümendəyik, 2003-cü ildə. Mən diasporanın xəttindən getmişəm, dəvət eləyiblər.
festival keçirilir, Moş Drujba. Orada da çox millətli xalqlar çoxdur. Xalqlara köşələr ayırırlar, Azərbaycan gürcündən belə elə. Erməni də biraz o qırağa çüşübdür. Bir tane balaban salam var, özünə sığmır. Öyle böyle gedir, balabanı fürür, böyle gedir, balabanı fürür, nəmlə. Mən açıq musiqisi kimi mədəniyyəsiz gördüm də, ifası nə olacaq onun? Mən aparan yoldaşa dedim ki, mən icazə ver, bunun dərsini verim. Dedim, icazə ver də sən. Sonra demək ki, belələdim. Dedi, yaxşı, getdim də not sətir tapdım. Sarı gəlin notunu yazdım, iki sətir. Erməni deyir, həmən ki, öz aləmindədir. Notu qoydum, dedim, bunu çala bilərsənmi? Böyle bir fürdü, erməni yoxa çıxdı. Qoydu qarşıdı, yoxa çıxdı. Mənə aparan, dəvət edən insan belələdi. Ay, sən Allahım, bu niyə belələdin? Dedim, bəs sərdən özünə aparanmır axı. Balaman onların da öyle, balaman bizimdir. Balaman bizimdir. Hətta Baskanlı belə öz adlarına çıxan xalqdır. Yəni onlarda, yer deyirəm, Darağalan manısını ötər ağlayır. Təvəkkül mənim demiş gene. İndi qonşulmuşuq, peşman olmamışıq ha. Özünüz adam kimi aparanlar ha. Qonşu olmamışıq. Musiqimiz də oğruyublar, hər kim də. Qonşu eliklər. Torpaq bizim. Bəli, biz ümumi təbii ki bu olan proseslərdən danışırıq. Əslində bilirsiniz necədir? Biz deyirik ki, məsələn, bizdə musiqidə dəyişikliklər var, çiçək. Amma dünyanın bir çox ölkələrində bununla bağlı şikayətlər var. Hətta biz deyirik ki, məsələn, İtaliyada, İtalyan musiqisi bütün dünyaca məşhur bir musiqidir. Amma İtaliyada belə bununla bağlı bugün çox problemlər var. Çünki, məsələn, vaxtilə biz, çox insanları gördük. Toto Cutugno-nu gördük, Celentano-nu gördük, çox insanları gördük. Romina Poveri gördük, Albano-nu gördük. Joda seni gördü. Amma bugün yəni, o qədər tanıyacağımız insanlar yoxdur İtaliyada belə. Və ümumi bütün dünyanın problemlərindən biri kimi sayılır bu. Və az öncə də biz sorğumuzu izlədik. Şəhər sakinlərindən kimisi vuruladı ki, insan nə dinləyirsə ondan ibarət olur. İnsan nə dinləyirsə o abu havanı yaşayır. Və bugün dinlədiyimiz musiqilər bizim ümumiyyətcə ruhumuza, təbiətimizə nə kimi təsir göstərir? Rabil bəy, yaxşıdır mı, yoxsa pistir mi? Ümumiyyətlə, Mervan xanım, biz gənclərlə işləyəndə mən gənclərə həmişə bir söz deyirəm. Deyirəm ki, hansı musiqiyə qulaq asırsansa, bizim musiqiçilərdə belə bir şey var. Siz hansı musiqini dinləyirsiniz, sual verirəm. O dinlədiyiniz musiqidən sizin xarakterinizi bilmək olur ki, siz hansı xarakterdə insansınız. Gənclərə təbliğ elədiyimiz olur ki, deyirəm ki, siz bayağı musiqiyə qulaq asdıqsa, mən sizdən böyük rezultat gözləyə bilmərəm. Yani siz nə qədər, hansı musiqiyə qulaq assanız, həmin insansınız. Agresiv musiqiyə qulaq asan insanlar var, baxırıq ki, məsəl üçün, mən demirəm, roka qulaq asan insanları baxırıq ki, məsələn, onların geyim tərzi belə fərqli olur. Məsələn, cazdır, bluzdur, məsəl üçün, popdur. Bunlara qulaq asan, bunları dinləyən insanlar da bir fərqli baxırsınız ki, imicləri başqa cür olur. Gənclərdə də bu çox təbliğ olunur. Siz qeyd edildiniz kimi, inansız mən dünya musiqi gedişatına baxıram. Hətta İtaliyada dediyiniz kimi, Fransada, Türkiyənin özündə belə qardaş ölkəmizdir. Orada baxıram ki, oranın musiqiçilərindən bir ikisindən münasibətimiz var. Onlar belə bayağı musiqi orada daha çox, orada da belə deyim, artıqdır. Onlar da vəziblər o bu vəziyyətdən ki, biz də nə qədər olar? Onlarda türk sanat musiqisi var, hansı ki onların arabeski var, təbliğ edən musiqiçilər də, ifaçılar da var. Onlarda da bu dəqiqə vəziyyət elə bizimki kimi. Məsələn, siz retro mahnıları aranjman eləyib, bu dövrümüzə uyğun səsləndirirsiniz, ifa edirsiniz. Ancaq keçmişə nəzər salanda, bugün xatirələrdən danışanda hamımız istəyirik ki, keçmişdəki dövr olsun, o dövrdə yaşayaq. Nəsə bizə doğma gəlir. Çünki tariximizə bağlı bir millətdir, bəlkə də bundan qaynaqlanır. Rabil bəy, mənim üçün maraqlıdır. Hal-hazırda bir müğənni kimi, belə deyim, 17-ci əsrlərdə, 18-ci əsrlərdə mi olmaq istərdiniz? O vaxtlar mı sizə daha doğma gəlir, yoxsa bugün mü? İnanırsınız, mən o qədər tarixi sevirəm ki, siz vurğuladığınız kimi. Tarixi filmlərə çox baxıram. Hərdən, biraz məndə o musiqislərdə belə duyğusallıq deyilən bir şey var da, tarixi filmlərə baxanda birdən istəyirəm ki, o elə filmin içində girəm, həmin paltarlarda, həmin geyimlərdə, həmin mədəniyyətin içində olam. Çünki o dövr daha səmimi gəlir ki, indiki dövr.
Çok. Yaxşı bir məqama toxundunuz, Mervan. Geyim demişkən, Azərbaycan təkcə milli musiqisi ilə yox, eyni zamanda milli geyimləri ilə də hər zaman tanınıbdır, göz önündə olubdur. Bizim çox gözəl milli geyimlərimiz olubdur. Hətta Gəncə bəylərinin, xanımlarının geydiyi geyimlər keçmişdə 17-ci əsrdə Qarabağ xalqının geyimləri, Qarabağ əhalisinin geyimləri ilə çox uyğunlaşırmış, çox uyğunluq var imiş. İstərdim ki, biraz geyimlərdən danışaq. Təvəkkül bəy. Milli mentalitetimiz deyilən bir cümlə var da. Var, bu bizdə dədə-babalarımızdan gəlib. Yəni indiki zamanda o keçmiş geyimləri saxlamaq çətindir. Əmbə tarix təkrarlanır. Mən bəzi modlara fikir verirəm. Görürəm ki bilirsiniz, 80-ci illərin geyimi geri qayıdır, 70-ci illərin geyimi, hansısa dəbi geri qayıdır. Həyat həmişə belə, bilirsinizmi, tarix belə deyim də təkrarlanır. Düzdür, eyni formada olmasa, biraz təkmilləşmiş, yeniləşmiş formada təkrarlanır. Milli geyimlərə belə ümumi baxanda belə pis deyil. Yəni qayıdacaq mı sizcə milli geyimlərimiz o əvvəlki dövrlərdəki kimi məsəl xalqlar? Və yaxud da qayıtsa əgər siz özünüz istifadə edərdiniz mi keçmişdə bəylərin geydiyi geyimlərdən? Mənə çox ləzzət edir. Şəxsən hər də bilirsən biz konsertlərdə məktəblə konsertlərdə şəhər tədbirlərinə çıxış edirik, milli geyimdən istifadə edirik. Elə az qalan özüm də geyinəm. Bilsən mi keçmiş kişilərini xatırladır. Keçmişin o hökümlü, zəhmli, zaftalı kişilərin xatırladır. O geyimin özü də iminli həmin vəziyyəti xatırladır. Mərdliyi. At belində hünər göstərən igidlərin geyimi. Rabil bəy, bir gənc kimi siz necə? İstifadə edərdiniz, dəb olsaydı o geyimlərdən? Əlbəttə istəyərdim. Təvəkkül müəllim qeyd elədiyi kimi düz deyir ki, həqiqətən o geyimləri insan geyinəndə mən özüm rəqsləndə məşğul oldum. Özü bir məsuliyyət deyil o geyimləri geyinəndə. Həqiqətən o geyim çox gözəldir. Bir tarixdir. Bir xalq deməkdir o geyimlər. Əslində biz bu yaxınlarda elə mən musiqi ilə bağlı bir araşdırma eləyərkən qarşıma çox maraqlı bir fikir çıxdı. Məqalədə yazılır ki, əgər bir xalq çalğı alətində ifa edən ifaçının libası elə o xalq millətin geyiminə uyğun deyilsə, onun ifa etdiyi o musiqiyə nə qədər ciddi yanaşmaq olar ki? Çox doğru düzdür. Əslində, ümumi baxanda psixoloji bir vəziyyətdir. Biz özümüz belə hər hansısa bir tədbirə gedəndə, tutaq ki, bir tarif haçısı görürük. Onun geyimi, libası, əgər həmin o milli geyimlərimizə uyğun deyilsə, biz düşünürük ki, yəni o geyimlə o alət uyğunlaşmır. Mütləq şəkildə o qədimliyi, o milliliyi, bəli, onun geyimində biz görməliyik. Biz təbii ki, bundan danışacağıq, amma fasiləmizdən sonra siz əziz izləyicilər bu zaman kəsilən istifadə edin, bizə fikirlərinizi ünvanlayın. Bizim üçün də maraqlıdır. Siz hansı musiqilər dinləyirsiniz? Bəli, bu sabah verilişini izləyirsiniz. Bizə yeni qoşulanlar sizin üçün xatırlatmayı edək ki, bugün Azərbaycan musiqisindən danışırıq və dövrümüzdə Azərbaycan musiqisinin əhəmiyyətinin daha da çoxalması üçün nələr etməliyik, bunu müzakirə edəcəyik. Amma indi mətbəx sujetimiz var. Xanımlarımız üçün bu mətbəx sujetini təqdim edirik. Daha sonra isə söhbətlərimizi davam etdirəcəyik. Gəlin bu dəfə də çox dadlı, ləzzətli kakaolu cheesecake reseptini sizlərlə bölüşün. İlk öncə qabımıza unu, kakaonu əlavə edib qaşıqla qarışdırırıq. Üzərinə kərəyağı, yumurta, şəkər tozu, vanil əlavə edib tart xəmiri yoğururuq. Xəmirin çox az hissəsini, yəni ovcumuz boyda xəmir götürüb kənara qoyuruq. Daha sonra yerdə qalan xəmiri qəlbimizə bu cür formada yayırıq. İndi isə içliyimizi hazırlayaq. Mikserin qabına labnə peyniri, qaymaq, yumurta, şəkər tozu, un və qarğıdalı nişastası əlavə edib mikserlə qarışdırırıq. Daha sonra qəlbimizin kənarlarını palqa kağızı ilə yaxşıca bağlayırıq ki, cheesecake-in kənarları yanmasın. Əgər evdə portağal və yaxud limon varsa, qabığını süzgəcdən bu cür formada keçirdin. Cheesecake-ə xüsusi bir dad verir. Kənarda qoyduğumuz xəmirdən bu cür formada qırıntılar kəsib cheesecake-in üzərinə əlavə edirik. Soba tavasına su da əlavə edib cheesecake-imizi sobaya veririk. Əvvəlcədən qızdırılmış sobada 160 dərəcədə 1 saata yaxın bişir. Cheesecake bişdikdən sonra sobanın ağzını aralı saxlayıb 40 dəqiqə də orada saxlayırıq, amma suyu götürmək şərti ilə.
Yaxşı olar ki, çizkek bir gecə soyuducuda qalsın. Tam özünü tutduqdan sonra kəsib serviz edirik. İnanın ki, dadı damağınızdan getməyəcək. Çox istərdim ki, heç olmasa bircə dəfə bu çizkeki evdə hazırlayasınız. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Hələlik! Bəli, musiqidə zövqlər dəyişdiyi kimi, yeniləndiyi kimi, elə ağız dadımızda da dəyişikliklər olur, yeniliklər var və bu da xanımlarımız üçün, yeniliyi sevən xanımlarımız üçün bir gözəl şans idi. Ramilənin mətbəxinə təşəkkürümüzü bildiririk. Bugün isə cheesecake-in hazırlanmasını bizim xanımlarımıza təqdim etdi. İstəyərdik elə söhbətimizə bu dəfə çiçək izləyicimizdən gələn fikirlə davam eləyək. Yazır ki, salam, hər vaxtınız xeyir olsun. Mən bugün Azərbaycan musiqisinin, yəni retro musiqisinin daha çox həvəskarıyam. Nəinki indi oxunan ifaların, çünki indi o köhnə mahnılar yenidən aranjman edib oxusalar belə, niyəsə yadda qalmır, yenə o əvvəlkilər üçün darıxırsan. Rabil bəy, buyurun, elə eşitmək istəyirik sizin sözlərinizi bu haqda. Tamaşaçının fikrindən... Tam razısız mı? Tam razı deyiləm. Niyə? Aha. Çünki belə deyim, onu özüm ifa eləmişəm deyə demirəm. Ümumiyyətlə, retro musiqilərə yeni nəfəs vermək lazımdır məncə. Çünki onu növbəti gələcək nəslə ötürmək üçün. Bəzən belə deyim, indi yaxşı bilirik ki, aranjirovkada, aranjimanda dəyişikliklər çox olub. Ümumiyyətlə, avadanlıqda dəyişikliklər çox olub. Bunun üçün də gələcək nəsillərə ötürülməyi üçün məncə aranjimanda yaxşı aranjimanlarla çatdırmaq olar. Hətta belə deyərdim ki, tanımış ifaçılarımız belə köhnə ifalardan bu yaxınlarda Abbas Bağırov Gülüm Harda Qalmışam musiqisini bildiyiniz kimi Nəmətdin Musayevin mahnısıdır. Bəli. O xahiş edib ki, studiyada bir qısa nəqarətində Nəmətdin müəllimin özü oxusun. Aranjirovkanı yeni eləyiblər və orada çox gözəl səslənib. Bəli, yəni, Abbasdan Nəmətdin Musayevin duet deyərdik buna. Çox maraqlı alınıb. Gələcək nəsil bilir ki, bu kimin mahnısıdır və yeni aranjimanda dinləyir bunu. Amma bəzən də belə deyərdim ki, retro musiqiyə özünkündən qulaq asmaq daha gözəldir. Gəlin bir məsələyə də toxunaq. İmadədin Nəsiminin sözlərinə yazılmış bir musiqi var idi. Məndə sığar iki cahan, aha, mən bu cahana sığmasam. Sami Yusuf da oxudu o mahnını, aha, bir başqa xanım ifaçı da oxudu. Bəli. Hansı daha çox sevildi? Əlbəttə ki, Sami Yusuf oxudu. Bəli, keyfiyyət məsələsi. Çünki orada, bəyək, təvəkkül mənim qeyd etdiyi kimi, orada harmoniya var Sami Yusuf oxuduğunda. Bəli, bu xanım oxuduğunda çox təəssüf ki, amma o xanımın da bir sözü var idi, ondan da qaçmayaq ki, o dedi ki, mən bu mahnını oxumaqla bu mahnının sözlərinin kimə məxsus olduğunu müəyyən gənc nəsə tanıtmış oldum. Bu məsələ də var idi. O da bir reklam oldu. Bəli. Gənc nəsil yetərincə şairlərimizin sözlərini, əsərlərini, qəzəllərini yetərincə tanıyır. Ancaq Nəmətdin bəyin... Bəli, təbii ki. Nəmətdin bəyin musiqisinin aranjmanı məncə daha uğurlu alınmışdı və çox sevildi. Nəinki Azərbaycanda, hətta mən şahidə oldum ki, xarici ölkələrdə belə, qardaş ölkə Türkiyədə belə artıq o musiqiyə qulaq asırdılar. Çox sevildi və çox uğurlu alınmışdı. Bəli, hətta bir qrup var idi ki, o da Dünya Sənin, Dünya Mənim mahnısını yeni bir abu havada səsləndirmişdi, amma sonra da Nəmətdin müəllimlə birlikdə əməkdaşlıqla, bəli, o da çox yaxşı alınmışdı. Və əslində biz görürük, məsələn, həmişə deyirlər ki, burada müəllif hüququnu da qorumaq lazımdır. Bir mahnını oxuyan ifaçıdan, yenidən o mahnını oxumaq istəyən bir gənc ifaçı mütləq şəkildə onun icazəsini almalıdır. Çünki onun bir əməyi var, zəhməti var. Bu yerdə gənc ifaçılarımızın üzərinə çox böyük bir məsuliyyət düşür və izləyicimiz az öncə də vurguladı ki, mən köhnə mahnılar dinləyirəm, mənə daha çox xoş gəlir, amma yeni aranjmanda olan mahnılar mənə elə də xoş gəlmir. Bəs o vaxtda, o dövrdə, belə deyək də, bu texnologiyanın inkişaf etmədiyi dövrdə nə var idi ki, Təvəkkül müəllim, indi o yoxdur nə qədər texnologiya inkişaf etsə də, amma mahnılar o qədər də zövq vermir bizə? O vaxtda biz sizmi nə var idi, indi o yoxdur? Bu yaxınlarda sosial şəbəkədə bir gözəl mövzu ilə rastlaşdım. O vaxtı indiki kimi azadlıq yox idi. O vaxtı biz
Sovetler Birliği'nde tərkibində olmuşuq. Senzura var idi. Senzura var idi. İndi azadlıq var, senzura yoxdu. Sonra o vaxtı müəyyən qadağa da demək olmazdı. Müəyyən tələblər var idi. Müəyyən dövlət üçün mü deyim, insan üçün mü deyim, müəyyən tələblər, müəyyən qoyulmuş şərtlər var idi. Şərtlər var idi. Həm bu indi qızı çıxın olmazdı. Qızın saatinə olmazdı. Bıraxmırdılar. Həm bu indi bunların heç bir məyəstəmənin ansamda işləyə bilməyəcəyi verilmir. Sakız takırlar, çək göstərməsin. Bunlara önəm verilmir, sərbəstlik var. Ona görə də mən elə başa düşürəm ki, fərq budur. Baxın, o vaxt indi biz izləyirik. Çiçək, sən də görmüş olarsan. Məsələn, Şövkət xanım mahnı ifa edir, Flora xanım mahnı ifa edir. Mikrofon yoxdur. Və yaxud da mikrofon varsa, nə qədər uzaq bir məsafədə o dayanır o mikrofonlar. Amma səs o qədər həqiqətən də orada gür çıxır ki, o səsi biz o qədər aydın eşidirik ki. Amma indi çox qəribədir. Müğənni səhnədə mahnı oxuyur. Mən o sənətkarlardan danışmıram, təbii ki, bu ara musiqiçilər deyək sizin dilinizdə. Mikrofonu biraz kənara tutan kimi səs gedir. Söhbət bundan gedə bilərmi ki, o vaxt səs var idi, o vaxt keyfiyyət var idi işdə, amma bugün o yoxdur. Yəni, bugün səsi olmayan belə özünü müğənni sayır və bəzən də onlar xalq artisti adına belə layiq görülürlər. Siz o vaxtda heç müəllif hüququ da yox idi, müəllifdən icarmaq da yox idi. Elə şeylər indi çıxıbdır. Zabıl Qasım qabağına kim çıxıb zabıl oxuyardı. Seyyid Əslamın qabağına kim çıxıb Seyyid oxuyur. Oxumurdulardı. Nə desən oxumadır, razılaşmazdılar onlar. Nəyə görə? Bu Seyyid Əslamdır, Zabıl Qasımdır. Möhrünü vurubdur. İndi bizim köhnə oxuyanlarımız, Allah hamısına rəhmət eləsin. Onlar elə oxuyurlar ki, heç bəyək, qardaş deyiriz, mən onlara aranjman məsləhət bilmirəm heç. Bu şərti olar, əsas qalsın, biraz zənə. Biraz dəyişmək olar. Onlar elə özü bir aləmdir. Onların qiyməti yoxdur. Sizin sözünüzdə gəldim. Müəllif, bundan mücizə almaq nədir? İndi çıxın onlar. O da özlərini şeyə salırlar. Fah, göğə, şübə, hörmət edirlər Elmana. Elmandan mücizə alırlar. Elman müəllim, məncə indiki dövrdə Mehribanın sualına istərdim ki, mən biraz öz fikrimi bildirəm. Əlbəttə ki, bu mənim şəxsi fikrimdir. Məncə məsuliyyət yoxdur. Müğənnilərdə. Çünki məsuliyyət də nədən yoxdur? Çünki əvvəlki dövrlərdə bir müğənni əgər səhnəyə çıxırdısa, o düşünürdü ki, mən belə bir kütlənin qarşısına çıxacam və o kütlə məni başa düşəcək. Musiqi anlayışı var, məni anlayacaqdır və mənim hansısa bir ifhamda, hansısa bir səhvi həmin dəqiqə anlaya bilərlər. Mükəmməl şəkildə bir səhnəyə hazırlaşırdılar. Xalqın qarşısında mənim məsuliyyətim var. Məsuliyyətim var idi, bəli, o məsuliyyəti dərk edirlər. Ancaq bugün o məsuliyyət yoxdur, çünki müğənni çıxıb səhnədə nə oxuyur oxusun, onu ancaq alqışlayacaqlar. Çünki nə olduğunu, oxuduğunu başa düşmürlər. Hətta bu retro mahnısı olsa, xalq mahnısı olsa, bəstəkar mahnısı olsa, ümumiyyətcə heç nə başa düşmür onu izləyən gənc nəsil və yaxud da ki, onu izləyən izləyici kütləsi sadəcə alqışlayırlar. Hətta zəngülədə belə xaricilik olsa, onu çox insan başa düşmür. Bilmirlər, ancaq keçmişdə məsuliyyət var idi. Müğənni sənətkar özündə məsuliyyət hiss edirdi ki, mən kimlərinsə qarşısına çıxacam. Məni bir kütlə izləyəcəkdi və bu kütlə musiqidən anlayışı olan bir kütlədir. Və günlərcə, aylarca bir musiqinin üzərində işləyirlər. Məncə, bu da rol oynayır. Əlbəttə ki, Təvəkkül müəllim, sizin fikriniz daha çox önəmlidir. Sizin təcrübəniz daha çoxdur. Buyurun. Bu texnikanın inkişafından sonra aparaturalar dəyişdi, müasir aparaturalar çıxdı. Ona görə də bu səs tembiri deyilən, mikrofonları səs tembiri deyilən belə bir şeylər var. Hamı o xan oldu. Hamı qarəndə oldu. Keçmişdə mən bəyəklərim fasilədə sizlə bir izah elədim, Marksın kapital əsəri. Keçmişdə aparatura mı deyim, təhsizatlar mı deyim, çox keyfiyyətli buraxılırdı. Əmbə indi bunların hamısı keyfiyyətini itirib, görürsünüz, mikrofonu yaxın tutmasın, səs çıxmır. Əmbə bəyəklərim, keçmiş dövrə baxanda yadınıza gəlirsə, mikrofonsuz oxuyurlar. Halbuki mikrofon var idi, görsənmir idi. Təxminən 1 metr, 2 metr məsafədə o mikrofon qoyulurdu, görün nə qədər təsirli mikrofonu idi, o çəkirdi. Amma Təvəkkül müəllim, Elnarə Abdullayeva səhnədə bir muğam oxuyanda, bir ifa səsləndirəndə, məsələn onun Gönül Dağı ifası var, orada mikrofon xanımın ifa etdiyi zaman nə qədər ondan məsafədə aralıdır.
Amma onun səsi çox aydın şəkildə eşidilir. Bəlkə səsdə problem var, yəni o boğazda problem var, səsi yoxdur ifaçıların. Allah rəhmət eləsin, bizim bir... Yox, Hacı Baba Bağırov. Aha. Onun bir tamaşasında deyilir ki, səhvələmirəmsə, neydi o tamaşanın adı? Orada deyilir ki, indi oxumağa nə var? Mikrofon oldu, sən önce oxuyansan. Aha. Bu elə belə sözdə öyle. Qabaq bəli, əsas səs idi. Səs tembiri idi, səs idi. Bu, səs diapazon idi. Bu olmasa çıxıb oxuya bilməzdi. İndi bu inkişaf o qədər texnoloji inkişaf edir. Vallah ged elə öz temanda danışsan da onu götürüb elə bir aranjiman kimi, elə bir texnolojiyə istifadə edirlər ki, sən olursan məşhur ifaçı. Əvvəllər konservatoriyaya, ümumiyyətcə heç bir ali məktəbə indiki kimi test vasitəsilə qəbul olunmurdu, imtihandan keçmək lazım idi. Şifahi imtihanı idi. Bəli. Mən konservatoriya xanım 9 dənə qəbul imtihanı vermişəm, Allah şahididir. 19 dənə vermişəm. 9 dənə mən vermişəm, verir vaxt. 6 dənə musiqidən. Məndə sonra girifdi. 6 musiqidən. 2 il sonra. 3 dənə də tarix, ədəbiyyat yazılı, ədəbiyyat işvə. 85-də. Aha. Dövr dəyişdikcə tələblər də dəyişir və biz texnologiyadan danışanda bunun yaxşı tərəfləri də var, pis tərəfləri də var. Yaxşı tərəfləri odur ki, bəzən yaranan müəyyən çətinliklər var, onu aradan qaldırmaq üçün müğənniyə də biraz kömək olur. Amma pis tərəfləri də odur ki, bəzən hətta elə bir effektlə səsə effekt verirlər ki, çiçək. Yəni baxırsan ki, canlıda heç müğənni onu ifa eləyə bilmir. Amma sanki o studiyada aranjman edildikdən sonra birdən-birə musiqiçinin səsi yaranır, yəni o ifaçının. Rabil bəy, siz özünüz ifaçı olaraq mənfi tərəfləri nəyi görürsünüz? Bax, bundan başqa nə mənfi tərəfləri var? Bundan başqa mənfi tərəflər, mənfi tərəflər o qədər çoxdur ki. Yəni, həqiqətən günlük gedişatımızda baxırıq. Təvəkkül müəllim qeyd edildiyi kimi, hal-hazırdakı avadanlıq, bizim istifadə etdiyimiz avadanlıqlarda, keçmişdəki avadanlığın arasında fərq çoxdur. Burada bir məsələ var ki, musiqiçilər, özü-özünə qiymət verən musiqiçi avadanlığın ən yaxşısını yeyib tapır. Bu yaxınlarda mən özümə bir, belə deyim, ifaçı kimi özümə bir mikrofon aldım. O məni çox musiqiçilər qınağa çəkdilər ki, neynisəm o burada pulu o mikrofona verib. Yəni, məbləğ həqiqətən çox idi. Yəni, demək olar ki, bir maşın pulunu verdim mən mikrofona. Onun səbəbi o idi ki, birinci növbədə dezinfeksiya üçün, ikinci növbədə isə hərə öz, bu dəqiqə elə bir vəziyyət yaranıb ki, özünə uyğun mikrofonu tapmalısan, öz səs tembirin olur. Öz tembirin olur, bəli. Hər mikrofon hər insanın səsinə düşə bilməz, yəni bu mümkün deyil. Öz səsinin tembirinə uyğun mikrofonu tap. İnandırım sizi ki, çox, belə deyim, qanarar olaraq çox baha gedən ifaçılar tanıyıram ki, onlar özlərinin mikrofonu almırlar. Səbəbləri də odur ki, alsalar da, almasalar da fərqi yoxdur. Zaten onlarda onun səs çıxası deyil. Yəni, o mikrofonun o fərqi yoxdur. Amma bir məsələ də var ki, mən yenə deyirəm, məndən böyüklər əyləşib burada. Onlar musiqi məndən gözəl bilirlər. Sadəcə olaraq o qədər yəni, təəssüflənirəm ki, bu dəqiqə o qədər ifaçılar var ki, bu yaxınlarda bir eşənliyin birində baxıram ki, tanınmış bir simadır. Ancaq inanırım siz ki, yəni, bayağı musiqini təbliğ edən insanlardan biridir. Məsələn, mən bir şey oxudum, düşdüm. Mənə qıraqda birisi nə dedi? Mənə dedi ki, sən istəyirsən orada, üzr istəyirəm, o dələ, axırda, məsələn, 10 mini mən aparacam. Bu söz mənə təsir elədi bir musiqiçi kimi. Niyə? Ki, həqiqətən baxdı, birdən onda adam fikirləşir ki, mən bu işi niyə görürəm? Axı, sənət müəyyən bir pul müqabilində edilməli deyil. Sizin həmişə söylədiyiniz bir sözünüz var ki, keyfiyyət söhbəti. Birinci sənətə xidmət elə, o sənə pul gətirəcək sonradan. Əlbəttə. Yəni, mən ona görə də gənclərə də hər zaman təbliğatda bunu aparıram ki, siz doğrunu eləyin. Sənətkar elə bir şeydir ki, sən yaxşı sənətkar ol, sənin qapın gəlib kimsə döyəcək. Yəni, sən gelirsən... Sənətkar gün ortaya kimi qalır. Kimdənsə
O pulun da alına düşdünsə axıra qədər ev olacaq. Biz qaydacıyıq bu məsələnin müzakirəsinə. Əslində aktual bir məsələdir. Ancaq qısa fasilədən sonra. Bəli, fasiləmiz var. Keçə dalaq fasiləyə. Bizə yeni qoşulanlar sabahınız xeyirli olsun. Bugün çox maraqlı bir mövzunu müzakirə edirik. Bugün musiqidən danışırıq. Əlbəttə ki, gün ərzində mütəmadi istifadə etdiyimiz musiqilər var ki, bu bizim zövqümüzə necə təsir edir və psixologiyamıza necə təsir edir, bunu müzakirə edirik. Siz də bizə qoşulmaq istəyirsinizsə 050-243-9636 nömrəsi aktivdir. WhatsApp vasitəsilə öz mesajlarınızı bizimlə bölüşə bilərsiniz. Ancaq bizim bir rubrikamız var. Öz əllərinlə rubrikasında görək Lalə xanım bugün nələr hazırlayacaq, daha sonra davam edəcəyik. Bugün divarı asmaq üçün xəyalımda olan yarpaq formasında bir dekor hazırlayacağım. Vaxt məhdud olduğundan əvvəlcə yarpağın birini kəsib hazırlamışam və onu qəlb olaraq istifadə edib digər hissələri hazırlayacağım. Dekor üçün bizə ümumilikdə 5 yarpaq lazım olacaq. Kəsim işini bitirib keçirəm çərçivəni hazırlamağa. Əlimdə çoxlu A4 kağız olduğu üçün dəyərləndirmək istədim. Kağıza taxta çubuğun köməyi ilə forma verib açılmamaq üçün yapışdırıcı ilə yapışdırıram. Qatladığımız kağızın uzunluğu fərqli olduğu üçün kəsərək eyni ölçüyə salıram. Və keçirəm çərçivəmizin hissələrini yapışdırmağa. Tez quruması üçün burada silikon yapışdırıcı köməyimə çatır. Çərçivənin ortasına bir taxta çubuq yapışdırıb, üzərinə yarpaqlarımı sabitləyirəm. Kənarlara tökülən yapışdırıcını da təmizləyib, yapışdırıcı ilə yarpağın üzərindəki xətlər çəkirəm. Hazırdır. Keçək boyama işinə. Boyama işini hər nə qədər sevsəm də masamın boya olmaması üçün torba sərirəm. Mən gümüş rəng sprey boyadan istifadə edib dekorumun iki tərəfini də yaxşıca boyuyuram. Yarpaqlarımın ikisini daha göz oxşayan olması üçün mavi rəngdə boyadım. Daha canlı və parlaq görüntü üçün yarpağımı iki qat boyamağa qərar verdim. Məncə, görüntü əladır. Həmçinin bu dekoru əlimdə olan materiallardan hazırladım. Siz də lazımsız bildiyiniz əşyalarınızı mənim kimi dəyərləndirə bilərsiniz. Bu sənə də bekar gezəli
şeker gezelim. Haydi güzelim, şeker ezelim. Bu sene de bekar gezelim. Bu sene de bekar gezelim. Bekar gezelim. Teşekkür ederim Rabil Bey. Sesinizə qüvvət. Gözəl bir musiqi dinlədik. Bu dəfə də sonluq əslində belə bir şən musiqi ilə sonlandırmaq istəyirik. Verilişin sonuna doğru həqiqətən də keyfimiz açıldı və bəli, ruhumuz dincəldi həqiqətən də. Musiqi ruhun qidasıdır sözünü burada özünü təsdiqləmiş oldu. Bəli, elə mən istəyərdim ki, izləyicimizdən gələn mesajlarla davam edək. Çünki bilirsən də izləyicilərimiz əslində bu mövzuya çox belə ciddi şəkildə reaksiya göstərirlər və izləyicimiz yazır ki, salam, hər vaxtınız xeyir olsun, xoş gəlib qonaqlarımız. Valla, mən nə yalan deyim, hər hansı bir məclisə gedəndə mən özüm də şahid oluram ki, olsun yaxşı ifaçı, olsun pis ifaçı, əksər ifaçılar cibinə pul qoyulan kimi istənilən mahnını istənilən şəkildə ifa eləyirlər. Bu da düzgün deyil, sənəti pula satmaq olmaz, deyir izləyicimiz. Təşəkkürümüzü bildiririk təbii ki mesajı üçün. Elvan müəllim, deyəsən ürəyiniz doldu bu barədə. Mən istəyirəm sizinlə başlayaq fikirləri eşitməyə. Nə deyirsiniz? Bax, izləyicimizin bu fikrinə sizin münasibətiniz necədir? Aha. Səhvdir, o fikir səhvdir. Aha. Xanəndələrimizə həmişə hörmət ediblər, həmişə. İndi də hörmət edirlər. O oxuduğunu oxuyacaqdır. O orada bayağılığa yol verməz. Nə var onu oxuyacaq? Nəyə görə verilir pul ona? Yaxşı oxuduğunu görə verirlər daha. Axı burada xanəndədən söhbət getmir. Elə hər ifaçıdan söhbət gedir ki, yaxşı da olsa, niyə verir ona pulu? Sual verir, niyə verir ona pulu? Arman olsun, manı kəssin, pis günə salsın. O xoşa gəlib ki, verir də onu. Hörmət naminə verib də. Dədə-babadan yorulub da, həmişə sənətkarlarımızı el dolandırıb da. O fikirlə razı deyiləm mən. Aha. Təbəkkür müəllim, siz necə düşünürsünüz? Elman müəllim təzadlı yanaşdır. Aha. Bu musiqiçinin məhsuludur. Qoy bir dənə izahat verim. Hər hansı bir kətçi, hər hansı bir meyvəni, tərəvəzimi yetişdirir, gətirir bazara satmağa. Musiqiçi də illərlə bu sənəti öyrənir, bu məhsulu yetişdirir və bunun bazarı da haradır, ya konsertdir, ya toylardır. Bu da bazara çıxarır. Təbii ki, burada, o yenə deyirəm, kətçinin yaxşı mal, keyfiyyətli mal, keyfiyyətsiz maldan gedir. Alıcılıq, insanların alıcılıq qabiliyyəti yaxşı mala özünün yiyəsi var, pis malın da özünün yiyəsi var. Musiqi də onun kimidir. Yaxşı müğənninin, yaxşı keyfiyyətli müğənninin alıcısı yüksək qiymət verir. O bayağı zəifə, musiqi zəifə də zəif qiymət verir. Mən belə deyirəm. O söhbət ondan da gedir ki, hər musiqini də hər ifaçı pula görə pis vəziyyətə qoymamalıdır çiçək. Mirban, bir söz şey də var ki, bilmirəm o fikrin müəllifi kimdir. Ancaq belə bir fikir var ki, deyirlər ki, kasıb ucuz mal almaz və yaxud da belə bir deyim var ki, mən o qədər kasıb deyiləm ki, ucuz mal alaq. Ona görə də biz özümüz düşüncəmizi zəngin tutmalıyıq ki, Mirban, zəngin olaraq da zəngin musiqilərə daha çox üstünlük verək. Çünki dediniz ki, öz bəhrəsi kimi satır o musiqini və biz də özümüzü zəngin göstərmək üçün, öz zövqümüzü zənginləşdirməliyik ki, eyni zamanda gözəl musiqilərə üst tutaq və gözəl musiqiləri almağa çalışaq. Bu məclislərində də bu hava hökm sürür bugünün özündə. Yəni, izləyicimizin vurguladığı məsələ. Rabil bəy, yəni siz nə demək istəyirdiniz bu haqda? Siz də ifaçısınız, siz də səhnədəsiniz hər gün. Və ifaçı hər cibinə qoyulan pula görə ürəyi istəyən mahnı, ürəyi istədiyi belə deyək, fasonunda oxumağı düzgündür mü? Yoxsa yox. Yəni, pula satmaq məsələsi. Düz vurguladı. Bir məsələ var ki, burada yəni, o pul veriləndə, qonorar veriləndə, yəni, pis ifa eləsə, mənə elə gəlir ki, ona pul verilməz. Bəli. Sənətkarı da dolandıran eldir.
burada kimisə ürəyindən keçib ona pul, məsəl üçün biz, xoşuna gəlib. Hə, xoşuna gəlibsə, məsələn onu vermək qaydası da var da. Yəni mən bunu sənə verirəm göstərişi var. Bir də var göstəriş üçün yox. Onu elə verə bilər ki, yani, elə verə bilər ki, onu heç kim görməz də, başa düşürsünüz. Amma göstəriş üçün eləyən insanlar da var, çox təəssüf ki. Hə, mənim pulum var. Sən orada nə oxudun, nə oxumadın, heç ona fərq etmir. Belə pul vermək naminə ki, pul verim ki, quraqdan mənə görsünlər ki, mən pul xərcləyirəm bu mənada. Orada sən yaxşı oxsan da, yaxşı oxmasan da zaten yenə deyirəm. İnsan, biz o qədər musiqiçilər insanın üzünə baxanda bilirik ki, xarakteri nədir. Yəni oradan tutursan ki, bu adam sənə qiymət verir, pul verir yoxsa nə? Orada hətta bir məsələ də var ki, inandırım sizi ki, heç pul verməsinlər. Mən belə bir şey də deyə bilərəm sizə. Pul verməsin, o mənə həvəslə qulaq assın, məni dinləsin. Mən belə deyim, mən oxuya bilirəmsə əgər. Məni dinləsin, inandırım sizi ki, bəlkə də o milyonlara dəyir. Teymur Mustafayevin, Allah rəhmət eləsin, bir gözəl sözü var idi. Bu birisi ki, çadralarda, mağaralarda böyüyüb də bu musiqinin içində. Deyir, musiqiçi ofçu olmalıdır. Gələn hər hansı bir musiqini zakaz verin, o yəni psixolojiyan elə hazır olmalıdır ki, sən o gəlib zakaz verin de bilməlisən ki, ona hansı musiqini. Gəlir deyir, mənim üçün bir gözəl musiqi oxu, dincəlim. İminli demir, məsəl üçün Rast oxu, Secah oxu, ya hər hansı bir xalmanısı oxu. Deyir, bir gözəl musiqi oxu, dincəlim. Buna gətirir ki, musiqiçi ofçu olmalıdır. Elə biz istəyərdik ki, sağollaşacağıq birazdan, artıq çox qısa bir zamanımız qalıb. Sonda məsləhətləri də eşitmək istəyərdik. Burada valideynlərə də istəyərdik öz məsləhətlərinizi deyəsiniz. Elə gənclərə də və ifaçılara da, musiqiçilərə də. Buyurun, təvəkkül mənim. Valideynlərə, Serino, Mehriban xanım, bizim işimiz valideynlərləndir. Biz onlarla iş birliyi qururuq, çünki biz yeni yetimə uşaqlara dəstəyirik. Bizim tədris etdiyimiz dərslər də məcburi təhsil deyil, könüllü təhsil. Ona görə də bizim işimiz ancaq valideynlərlə iş birliyi. Valideynlər bizə kömək eləməsə, biz nailiyyət əldə edə bilmirik. Müəllimlər nailiyyət əldə edə bilmir. Ona görə də biz valideynlərə deyirik ki, həmişə müəllimlərə dəstək olun, uşaqların üstündə durun, uşaqların üstündə durun, müəllimlərin verdiyi tapşırıqları vaxtı-vaxtında yerinə yetirsinlər ki, biz müəllimlər də, biz pedaqoqlar da gələcəyimizi görmək üçün, həmin o uşaqların gələcəyini görmək üçün sizlərə kömək edək. Təşəkkürümüzü bildirir, çox sağ olun. Elman müəllim, sizin də fikirlərinizi eşidək. Sonda nə demək istəyərdiniz, məsələ musiqimizlə bağlı? İlk öncə, yaxşı sənətkar, yaxşı müəllim, həmişə yaxşı tələbə hazırlayar. Musiqi bizim qanımızdadır. Xalq musiqimiz bizim genimizdədir. Düzdür, ola bilər onun ritmi olmasın. Hər adamda musiqiyə qoymaq düzgün deyil. O sonra fəsadlar verir. Təsir alınmaz o. Ritm olmalıdır. Belə yaddaşı olmalıdır. Onda məsələn bu musiqi söhbəti alına bilər. Yoxsa çatın məsələdir. İndi qabaqlar var bizim vaxtımızda bir dənə maraqlı deyim. Qabaqlar qəbul olurdu məsələn 11 nəfər. İndi 35 nəfər qəbul. Kümal aldım bunu, yəni nə boyda mı oldu? Qoy 11 nəfər olsun, keyfiyyətli olsun. Və istərdik ki, sonda mövzu barədə Rabil bəy də öz fikirlərini bildirsin qısa olaraq. Qısa olaraq mən deyə bilərəm ki, gənclər düzgün musiqiyə yönlənsinlər, düzgün musiqinin təbliğatını aparaq və gələcək nəsli inşallah daha gözəl yetişsin və musiqimiz daha gözəl inkişaf eləsin. Bəli, təşəkkürümüzü bilir hər birinizə gəldiyiniz üçün minnətdarıq. Çiçək, bilirsən ki, ümumiyyətcə Azərbaycan musiqisi özündə çox rəngli çalarları birləşdirir və hər bir musiqidə, hər bir notda, necə ki biz fərqli bir əhval-ruhiyyəni yaşayırıqsa, ümid varıq ki, izləyicilərimiz, elə gənc nəsli nümayəndələri də bugündən sonra Azərbaycan musiqisinin daha da dərindən öyrənilməsini xidmət eləyəcəklər və sonda bizim bir təşəkkürümüz var.
Əlbəttə ki, təşəkkürümüz bizi bu cür gözəl göçək geyindirən geyim mağazasına da Lila Qadın Geyimləri Butiki Atatürk Prospekti 257B-də yerləşir. Xalça kombinatının yanında siz də bu cür gözəl geyimləri əldə etmək istəyirsinizsə, mütləq mağazaya üz tutun. Və sabah saat 9:55-də yenə də bu sabah verilişi ilə ekranlarınızın qonağı olacağıq. Sabahki mövzumuzda nələrdən danışacağıq, bunu bilmək istəyirsinizsə, sabah bizi izləməyi unutmayın və vurğulayaq ki, musiqidən danışdıq. Hər bir musiqi insan təbiətinə, insan əhval-ruhiyyəsinə müsbət təsir göstərir və biz nəyi dinləyiriksə, ondan ibarətik. Ümid varıq ki, bugündən sonra dinləyəcəyiniz bütün musiqilər sizi yalnız böyük mədəniyyətə, böyük təfəkkürə və böyük ali ideyaya sürükləyər. Təşəkkürümüzü bildirir hər birinizə.